baxılan Atara telekanalının 7 canlı əhval ruhiyyəli hər zaman bizdən pasiv alıb, bizə xoş əhval ruhiyyə ötürən tamaşaçılara hər birinizi xoş gördük. Yenə də bugün öz vaxtımızda, öz vədəmizdə, daimi sevimli məkanımızda görüşünüzdəyik. Bəli, mən aparıcınız Vüsal Əlizadə, 7 canlı huzurunuzdayam bugün. Tam fərqlidir, bugün biraz özəldir, xəbərim olmadan belə deyək də çox həyəcanlı bir abu hava yaşadıb mənə komandam. Hər birinizə təşəkkürümü bildirirəm. Düzdür, doğum günümə 2 gün qalsa da bugün efir günümüz olduğu üçün 7 canlı komandasından belə bir sürprizi, belə bir hədiyəni görmək həqiqətən də çox-çox xoşdur. İlk dəfədir ki, efir məkanda bu qədər böyük doğum günümü qeyd eləyəcək çalışdığım komanda. Düzdür, hər zaman təbriklər filan olurdu, amma uşaqlar, hər birinizə təşəkkür eləyirəm, çox-çox minnətdaram. Bir həftədir sosial şəbəkədə, Instagram, Facebook səhifəmdə paylaşmışdım verilişimizin bugünkü anonsunu və qeyd etmişdim ki, bir həftədir məni otaqdan didərgin salıblar və çox çalışırlar ki, mən otağa gir-çıx eləməyim, onların söhbətlərinə şahid olmayım. Onlar üz-üzə gələndə belə gözlərini qaçırırlar məndən və hiss edirdim ki, burada nə isə var. Hə, o nə isənin də sonu səndimə bu imiş. Çox təşəkkür edirəm, hər şey mükəmməldir, hər şey çox gözəldir. Bilirəm ki, dostlarımızdan dəstək almışsınız. Ax çiçəyimə özəl-özəl təşəkkürlərimi bildirirəm. Çox dəyərli dostlarım, hər zaman yanımda olurlar. Bugün də komandamda tək qoymayıblar. Başda layihə rəhbərimiz olmaqla Fariz Əliyev bütün komandaya öncədən təşəkkürümü bildirim ki, sonra bəlkə həyəcanlı olaram. Uşaqlar, bu təşəkkürü unudaram. Zaur, Könül, Ümit, Ülvi, Şövkət, hər birinizə çox-çox təşəkkür edirəm. Kameramanlara, səs pultunda, rejissor pultunda əyləşən hər kəsə çox minnətdaram və təbii ki, başda kanalımızın rəhbərliyi olmaq şərti ilə bütün heyətə minnətdarlığımı bildirirəm. Bugün bir balaca mənim üçün özəldir, amma proqramımız olduğu kimi öz qaydasında, öz abu havasında davam edəcək. Yenə də qonaqlarımız var, bugünkü qonaqlar da belə deyək də, mənim istəklərim olub, çox sevdiyim, çox hörmət etdiyim dəyərli dostlarımız var burada. Hamısı zatən bizim üçün əzizdir, doğmadır. Amma bugün nə eləyiblərsə, inanın, heç nədən xəbərim yoxdur. Həqiqətən, ilk dəfədir ki, proqram öncəsi mənə heç bir məlumat verilmir və proqrama hazırlıqda mən olmuram. Amma aparıcı kimi öz kürsümdəyəm, verilişi aparacağım. Sırada olanlardan xəbərdar olmadığım üçün həyəcanlıyam bugün. Ümid edirəm ki, dəyərli və sevimli daimi tamaşaçılarım bugün məni tək qoymayacaqlar, mənim yanımda olacaqlar. Xoş sözlərinizi və dəstəyinizi gözləyirəm Vüsalə Əlizadə səhifəsində. Öpürəm sizləri, çox sevirəm. 7 canlı, bax elə bu gözəl abu hava ilə başlasın. Və deyəcəyim bir söz var. İlk dəfə də bugün qonağım olacaq bir xanımı dəvət edəcəm. Deyirlər ki, belə bir deyim var, əgər bir dostluq 7 il davam edərsə, o dostluq heç bir zaman qırılmaz, heç bir zaman bitməz. Bizim dostluğumuz isə artıq 20 ilə gəlib çatdı, bəli. 2000-ci ildən tanıdığım, gördüyüm ilk gündən qabiliyyət imtihanında, sıralamada duranda belə könlümü alan, mənə xoş abu hava bəxş edən 20 illik rəfiqəm, arada incikliklərimiz olsa da, barışıqlarımız olsa da, acılı, şirinli, həqiqətən də əziyyətli və xoş günlərimiz olsa da, mən onu çox istəyirəm və bugün istədik ki, o da mənim yanımda olsun. Studiyamızda Günel Məhərrəmova olacaq. Xoş gəldin, canım. Əllərimi kəssələr, tutmasam əllərini, kimsə əvəz etməz ki, mən də sənin yerini. Dilimi lal etsələr, çəkərəm yenə.
sen de kalıp ağlım, sesin gelmir haralarda sanım. Ey derdime çarem, yüreğim yarı parem, Yemen'den uzaklarda sanım. Sen haralardaydın? Ben öyle buralardayım. Çok hoş oldu. Nihayet ki bir çok yani tamaşaçılar benden her zaman soruşurlar ki necə Vüsalə seni verilişine çağırmır. Ben de dedim tamaşaçıların ki, keçmədi bu aradılan sualların. Yox, ben de dedim ki, yəqin ki zamanı var da, en özel, en güzel bir günde davet edəcək. Bəli, təqdimat belə olmalıydı, bəli. Güzel bir günde olmalıydı. Hoş geldin, benim için çok hoşdu bugün buradasan, benim yanımdasan. Teşekkür ederim. Təbrik ederim seni, xoşbəxt olasan. Çok sağ ol canım benim. Qadın xoşbəxtliyi arzulayıram sənə. Onsuz da gözəlsən, ama her zaman belə təravətli gözəl qalasan. İnşallah, onu saxlaya bilməyəcək. İllər keçdikcə ama olsun. Çok gözəlsən. Buyur əzizim, əyləş harada. İstəyirsən sən, hədiyənə görə də çox-çox təşəkkür edirəm. Bilirəm ki, bizim zövqlərimiz eynidir, bilirəm ki, zövqüncə olacaq. Mən bilirəm artıq orada nə var. Bir də gördüm, birazdan tamaşaçılarım yazdı, açdım hədiyələrimi də göstərdim. Və mən istəyirəm hal-hazırda bir bəy qonağımı dəvət edim. Çünki bir bəy, bir xanım olsun ki, tamaşaçılarımız da fərqli-fərqli olsun zövqləri. Görsünlər studiyamızda bugünkü qonaqlarımız necə bir gözəllik yaradacaqlar. Hal-hazırda studiyamızda Azərbaycan Respublikasının əməkdar artisti, çox sevdiyim, çox hörmət etdiyim dəyərli müğənnimiz, dostumuz, hər zaman gentleman Ədalət Şükürov olacaq. Xoş gəldiniz.
teşekkür ederim. Çok sağ olun. Çok sağ olun. Yedi. Tebrik ederim. Ad gününüz mübarek olsun. Ve çok sağ olun ki. Bəli, mahnıdakı həqiqətən çok teşekkür ederim. Çok sağ olun. Minnətdarıq sizə. Çok sağ olun. Buyurun, əyləşin. Qonaqlarım sırasında. Ürəyiniz harda istəyir? Qonaqlarım sırasında sizi görmək həqiqətən də xoş oldu. Çünki çok istəyirik sizi. Çok büyük hörmətimiz var. Ve ona göre istedim ki, bak bugün Ədalət Şükürovda olsa, niye de olmasın? Əla olar, zövqümüzə uyğun olar. Təşəkkürümüzü bildiririk. Növbəti qonağımı dəvət edəcəm. Yenə də bir xanıma söz verək. Artıq herkes bu statusu deyəndə biləcəklər ki, kimi dəvət edirəm. Mən onu ona görə çox sevirəm ki, o səmimidir, o sadədir, o olduğu kimidir. Onun heç kimdə işi yoxdur. Show biznesin tıxsız balığıdır. Təbii ki, söhbət Sevda Yahyayevadan gedir. Hoş geldin Sevdam. Akşamınız xeyir olsun, əziz tamaşaçılar. Mən səni təbrik edirəm ürəkdən. Hər zaman belə gözəl ol. Hal-hazırda ən dəyərli söz sağlam oldu. Bəli, bəli. Sağlamlıq hər zaman mənim üçün dəyərli sözdür. Arzulayıram. Çox sağ ol. Səni hər kəs çox sevir. Mən də səni çox sevirəm. Və arzu edirəm ki, həmişə belə gözəl qalasın. Sağ ol, gözəlim. İnşallah ki, mahnı... Çox təşəkkür edirəm. Mahnı hazır olacaq hal-hazırda. Sevdanın mahnısını eşidəcək. Mənim çox sevdiyim mahnılar bilirəm ki, bugün olacaq Sevdanın. Bu Sevdanı sən sevirsən ona görə. Ona görə elə onunla başlayacaq mı? Bilmirəm. Minnətdarıq.
Təşəkkür edirəm bugün bizə qatıldığına görə. Sevə-sevə gəldim. Bir daha təbrik edirəm. Sağ ol. Buyur, əyləş. Qızlar elə bilirdilər mən ağ geyinəcəm. İkisi də qara paltarlarını geyib gəliblər ki, bugün mən olum belə. Bəli, çünki bugün sizin gündür də. Çox təşəkkür edirəm əzizim. Var olun, hər kinizə minnətdaram. Təbii ki, Ədalət müəllim başqa hal-hazırda bir bəy də gələcək. Gəlsin bura hal-hazırda çox dəyərli dostumuz. Həqiqətən onunla tanışlığımız, dostluğumuz, gözəl xoş münasibətimiz illərə dayanır. Çox uzun illərdir artıq tanıdığım, hər zaman böyük hörmət bəslədi və o özü də bu hörməti yaradır. Nə qədər zarafatçıl, nə qədər şən əhval ruhəli olsa da bir balaca o ürəyindəki kövrəkliklə hər zaman insanın halından anlayandır. Dost canlı, dəyərli dostum, Rüfət Axundov, xoş gəldin. Qalıb o əllərinin izləri məndə, qalıb o bal dilinin sözləri məndə. Çəkirəm, üzülür ümidlərim, tək əcələ göz dikirəm. Bizim eş bağçamızın gülləri soldu əməli. Açmayın gözlərimin yaşını hər gün dökürəm. Baxıram cavallara, hamı gülür, hamı danışır. Doğrudan maraqlıdır, həyat qaynıyır, qarışır. Amma mən cavallığımı sevgimə qurban verirəm. Dönə saçlar ağarır, bel bükülür, düz qırışır. Uzun ömür, can sağlığı arzu edirəm sizlərə. Həmişə bax belə gözəl təravətli olun. Çox təşəkkür edirəm. Çox sağ olun. Mən deyirdim ki, bugünü mənə özəl eləyiblər. Sən də maşallah bəy kimi geyinib gəlmişsin.
Dedim hem birden de kesin evde istedim hele. Nasıl uzlaştın. Ha bugün de uygunlaştı. Çok teşekkür ederim. Siz Rüfet. Sağ olun. Çok hoştu ki bugün bizimle berabersin. Buyurun eyleşebilirsiniz. Çok sağ olun. Ve ben istedim ki bak konaklarım da bir balaca rahatlansınlar. Üzerine gelsinler. Ben de biraz heyecanım keçti. Her şey yakışıdı. Yetti canlı. Birazdan çok mühteşem abu havada devam edecek. Tabii ki benim bilmediğim sürprizlerle. Reklamlardan sonra bizi izleyin. Deyirler ki bugün çok maraklı olacak. Tesadüf etmem senden ayrılırım giderim. Benim yerime sen olsaydın gelirdi mi hoşuna? Beni yıktı aşk derdi, derdim dünya kaderdi. Seni yalan, sevgini yalan, sevdim boşu boşuna. Sonu babela. Sözünü deyir nöqtə qoyur biz. Rəsalə xanım, istəyirəm ki mahnılara görə son zamanlar bir neçə mahnı oxumuşam.
Musiqisi və sözləri bizim əzizimiz, dostumuz buradan da bizi izləyir. Dedim ki, saat 6-da oturursan ATV-nin qarşısında. Hal-hazırda bizi izləyir Vüsal İbrahimova, bəstəkar və söz yazarı Vüsal İbrahimova. Dərin təşəkkürümü bildirirəm. Son vaxtlar hamı deyir ki, Güneyli repertuarında dəyişikliyi var. Mahnıların, Sevgi Nağılım ilk oxuduğum mahnı. Çox tutarlı oldu mahnı. Çox sevildim, həqiqətən də çox sevildim. Aranjmana görə İsmail Əlizadəyə təşəkkür edirəm, o da dostumuzdur. Axşam elə yepyeni bir mahnı oxudum Vüsalə, amma yəni o Svidenya işləri var da, bir iki gün yoxdur o çəkir. Bizdə. Yox, bugün təəssüf edirəm. Başa düşmədim, o Svidenya olmamış onu göndərim bura. Alınmadı, amma çox gözəl mahnıdır, o da yenə İnşallah, sözü musiqisi Vüsal İbrahimovundur. Mən biləyəm ki, Günel özü də yazır, çünki çox mahnıların hətta sözündə, musiqisində özü də yazırdı, amma son illər həqiqətən fərqli oldu repertuarın, dəyişiklik oldu. Biraz səmti dəyişdim. Belə yaxşıyım, belə davam edir. Biraz səmti dəyişdim. Xoşuma gəlir. Və hal-hazırda mənə deyirlər ki, komandamızın mənə təbrik surəti var. Ekranlara baxacaq, görək mənim canlarım mənə necə təbrik eləyiblər. Salih çox istedadlı xanımdır, əvvəla çox gözəl xanımdır. Televiziyaya çox gözəl yaraşır. Təcrübəsi hardasa bir 16-17-18 ilə söhkənir. Biz 7 canlı layihəsini başlayanda əslində biraz çox fikirləşdik, amma müqayisə edəndən sonra gördük ki, Salih ən ideal yəni variantdır. Salih həm özü də redaktor olduğuna görə onun cümlə qurmağı, verilişi əl almağı çox gözəldir. Və 7 canlı verilişi gördüyünüz kimi gecə gündəlik axşam şovların içində bir nömrədir və burada Salihin çox böyük bir əməyi var. Çox inatkar qızdır, uduzmağı və zəif olmağı heç xoşlamır. Mənə gəlir ki, hələ Salihin bundan sonra yəni çox yaxşı uğurlar olacaq televiziya aləmində. Salih Əlizadə haqqında əslində çox söz deyə bilərəm. Artıq bir neçə aydır ki, biz Salih Əlizadə ilə birlikdə çalışırıq. Yəni ki, hər gün işimdən, hər gün verilişdən zövq alıram. Həm də verilişin redaktoru olaraq Salih ilə işləmək çox asandır. Siz təsəvvür edin ki, elə vaxtlar olur ki, Salih Əlizadə işə, yəni hər gün canlı yayındır, ola bilər ki, yolda, tıxac falan ola bilər deyə işə gec gələ bilər. Ancaq gəlir və həminki gün mövzusunu elə aparır ki, sanki hər şeydən özü yazır, özünün xəbəri var. Və Salih Əlizadənlə xoş xatirələrimi istəyirəm, sizinlə də bölüşəm. Deməli, Salih hər gün işə gəlir, geyimini geyinir və bizdən soruşur ki, uşaqlar, bu gün necə görsəndirək? Bir iki əyalar, çox qəşəng geyimdir, çox gözəl libasdır. Tezdən libası dəyişir, başqasını geyinir, deyir, yox, bu yaxşıdır. Hər dəfə bax, belə maraqlı bir situasiyayla qarşı-qarşıya oluruq. Mən Salihəni təbrik edirəm. Salih, əzizim, Allah sənə sana sağlığı versin. Mən Salih haqqında sujetləri işləyəndə ikinci Salihəni kəşf elədim. Əzimkar qadın, cəfakeş ana və həyatı sevən bir insan. Doğrudan da bu üç amilin bir yerdə cəmlənməsi çox çətindir. Salih bunu bacarır, ona uzun ömür, can sağlığı arzu edirəm. İnşallah bütün kollektivlə bərabər gözəl bala diləyin toyuna gələk. Salihə bu dəqiqə ən əsas lazım olan ona can sağlığıdır. Və ona əsas can sağlığı arzu edirəm. Gün o gün olsun ki, o tək övladının xeyir işini görməyə Allah nəsib eləsin ona. Bütün kollektivimiz adından da həmişə istəyirəm ki, Salih güləriz olsun. Ona kövrəlməyi, ağlamağı mən yaraşdırmıram. Həmişə üzü gülsün. Dünya jurnalistika tarixində belə bir tandem var ki, əgər aparıcının zahiri görünüşü, nitq mədəniyyəti, ünsiyyəti düzgündürsə, o hər zaman efirdə qalır. Salih Əlizadənin də bu cəhətdən bəxti çox gətirib, yəni o əsl efirlik üçün yaranan bir xanımdır. Ən əsası odur ki, yəni mən onu həmişə qeyd edirəm, Salih söz üçün cibə girənlərdən deyil. Salih ən böyük arzum onun qızının xoşbəxtliyidir. Yəni, əgər övladı xoşbəxt olarsa, mən bilirəm ki, onun özü də xoşbəxt olacaq və heç zaman sağlamlığını itirməməyi arzu edirəm ona. Hər zaman övladına baxıb, onun uğurları ilə sevilsin. Salihə təbrik edirəm, ona can sağlığı arzu edirəm. İnşallah ki, ən böyük arzu diləyin toyunu görməkdir. İnşallah ki, ona qismət olacaq. Və özünə də ikinci baharını yaşamağı arzu edirəm. Öpürəm, təbrik edirəm. Həqiqətən də Salih xanım haqqında çox söz söyləmək olar, amma bir mən onu demək istəyirəm ki, işlədiyim verilişlər arasında iki verilişdir ki, işlədiyim hər kiçik bir kadrdan tutmuş ən böyük işimə qədər zövqlə işləyirəm. Çünki Salih xanımın gözəlliyi özü bir mənim işimə və bizim verilişimizə rəng qatır. Salih xanım, sizi təbrik edirəm. Yəni gözəl illərə çıxasınız. Can sağlığı, uzun ömür arzu edirəm.
Çok çok teşekkür ederim dostlar. Çok minnettarım. Her güzel sözünüz hakikaten de beni kövreldir. Özümü zor saklıyorum. Yani güc bela saklıyorum. Ümit edirəm ki bundan sonra olmayacak. Yani ilerleyen dakikalarda böyle sürretler, böyle sürprizleriniz yoktu her halde. Hamınız beni görürsünüz de. Buradakilar da, yukarıdakilar da. Eləmin, çox xahiş edirəm. Bugün mən kövrəlmək istəmirəm həqiqətən. İstəyirəm ki, düzdür, kövrəklik də hər bir insanın öz daxilindən gəlir, ona aiddir, onun hissləridir ki, onu biruzə verir. Amma həmişə mənim həssas tərəfimi bilirsiniz, toxunmuyum bugün o tərəflərimə. Və mən istəyirəm ki, qonaqlarımızla bir balaca söhbət edək. Bayaqdan siz oxuyursunuz, mən oynayıram. İndi də siz danışın, mən istirahat edin. Ədalət bəy, sizinlə tanışlığımız, mən bilirəm ki, çox-çox uzun illər Sirli Avrasiya dönəminə təsadüf edir. Amma həqiqətən də sizin özünüzə məxsus bir dəsti xəttinizlə hər kəsin sevimlisi, hər kəsin əzizi olduğu, seçildiniz, fərqləndiniz. Bəs mən bilmək istərdim ki, Ədalət Şükürov müasir dövrdə, bax, təbii ki, mahnılarını davamlı olaraq təqdim edir, yorulmayan, heç vaxt belə... necə deyim, ruhdan düşməyən insandır. Bax, mənim özüm üçün çox maraqlıdır. Yaş keçdikcə, insan sənəti artdıqca, statusları böyüdükcə, insan rahatlaşırmı biraz, biraz da olsa? Əslində deyim, bilirsiniz, söhbət bizdən gedir, müğənnilərdən gedir. Nə olsun bugün mənim ad günümdür, suallar sizə aiddir. Bir çox narahatçılıqlar da var həyatda və görürsən ki, belə mən deyərdim də müğənnilərin adından ki, bizə sağ olsunlar, çox hörmət edirlər insanlar. Sonra indi hara gəlirsən, tanıyırlar və s. Hörmət bəsləyirlər, bəli. Amma hərdən bu görürsən ki, maniçilik törədir də. Çox. Elə bir yerdə olursan ki, elə bir yerdə səndən şəkil çəkmək istəyirlər ki, qalırsan belə ki, yeri deyil burada şəkil çəkmək. Amma indi deyə də bilmirsən, ona görə də bilirsiniz ki, belə deyək də, adam var, dəyişilir. Adam var, məsəl üçün, statusu, siz deyirsiniz, statusu artdıqca özünü başqa... Bəli, bəli, bəli. Çoxdur, özü cavanlar indi əslində çoxdur. Ona görə də biz onlarla açığı deyimsə dostluq eləmirik. Məsəl üçün, mənim dostlarım, mən çox şadım ki, bugün mənim dostlarımdan bir yerdəyim. Bunlar heç vaxt dəyişilmir. Mən neçə illərdir tanıyıram, elə də qalıblar, bizim yol dostluğumuz da olub, belə də bir-birimizi görəndə biz açığı deyim, heç vaxt sənətdən danışmırıq, bir dənə onu deyir ki, nə var, nə yox, necəsən, ailədə, yəni bu suallardır. Adam da var, təəssüflər olsun ki, elə bilir ki, o ulduzdur, əl çatmazdır, sən demə, indi şüşədir də, qırılıb ardısı düşüb yerə, günəş də vurur. O parıldayır və elə bilirlər ki... Onun parıldısın. Bəli. Ona görə də bu həyatda nə olursan ol, kim olursan ol, əsas çalış adam ol, düz-düzə. Seva, səndən də belə sözlər. Yəni, insanın var xarakteri. Bilirsən ki, Rüfətin xarakteri budur. Yəni, onu bilməlisən. Biri də var, o öz xarakterindən kənara çıxır. Və başa düşürsən ki, bu artıq xarakteri deyil. Oynuyormuş. Bu artıq özü nəsə demək istəyir. Ona görə də, yəni, həm rahatdır bizim işimiz, həm açıqı deyim, biraz da narahatdır. Onlar Ədalət sənə sözü və bir qüvvət mən də qoşdum. Bəli, Rüfətin deyəcəyi var, buyur, Rüfət. Ümumiyyətlə, Müsələ xanım, təşəkkür edirəm. Gözəl sual ünvanlandırdınız. Ümumiyyətlə, ədalətdən sözbə düşəndə, mən ümumiyyətlə demək istəyirəm və sözümün dalını deyənəm. Bizim sənət camiyamızda, yəni ədalətdən çox dünyanı gəzən yoxdur. Və ədalətdən də istəyir geyimdən, istəyir maşından, istəyir yeməkdən, istəyir duxudan danışanda, ədalət maşınla hər şeydən də başlayır. Məlumatlı. Məlumatlıdır, hər şey var. Ona görə də ədalətdən mən özüm də gözümün şahidi olmuşam. Bilirsiniz necədir? Ümumiyyətlə, çox adam vaxt deyir ki, kiminsə bir zəif nöqtəsini, pis xüsusiyyətini axtarır ki, o necə insandır? Belə birinci, o sad istəyir ki, pisliyini istəyir, izah eləsin ki, o yerdən. Görüm, hardan vuraram. Hə, hardan vuraram. Amma gəlin, biz bir-birimizin yaxşı xüsusiyyətlərini hər zaman axtaraq, yəni ədalət haqqında danışmalı olsa, bu belə bəs eləməz. Mən onu gözümlə görmüşəm. Yəni, görməsəm, bilməsəm, ünsiyyət olmasam demərəm, məndə o xüsusiyyət yoxdur. Yəni, ədalətin istəyir hörmətini, istəyir dünyanın görünüşünü. Yəni, mən ədalətdən çox razıyam və fərq edirəm ki, mənim belə doğrudan dostum var.
Başa düşürəm. Xanımın adını. Başa düşürəm. Bu saradan ümumiyyətlə yoxdur. Amma səndən sənə sual verdilər. Yox, birazdan da biz Rüfət haqqında danışacağıq. Amma indi deyirlər ki, orada mənim haqqımda danışırlar. Əla. Vüsalənin 20 ildən çoxdur məktəb illərindən tanıyıram. Vüsalə bilirəm ki, bir çox çətinliklərə sinə gələn biridir. Problemləri öhdəsindən gələn, onunla mübarizə aparan və qalib gələn biridir. Təbrik edirəm və arzu edirəm ki, bundan sonraki həyatı istədiyi kimi, öz arzuladığı kimi olsun. Vüsalə ilə maraqlı xatirələrimiz olub, amma Vüsaləni həmişə dərsə gecikirdi. Onu Vüsalə ağlıma gəldi, ilk dəfə o gəldi. Sinif rəhbərinin üçün bir dənə dəftər tutmuşduq və dərsə gecikənləri mən qeyd edirdim ora. Vüsalənin adı həmişə orada baş sıralarda olurdu. Ağlınıza gələrdimi ki, Vüsalə Əlizadə böyük bir məşhurluq əldə edəcək? O vaxtı ağlımıza gəlməzdi, belə bu qədər məşhur olacağını inanmazdıq. Adədən deyirlər ki, insanlar məşhur olandan sonra sinif yoldaşların, qrup yoldaşların unudur. Bu sahədə belə bir hal oldu mu? Yox, biz uzun müddət keçməyinə baxmayalar, biz elə sıx-sıx əlaqə yaradırıq, danışırıq. Hətta bəzi sinif yoldaşlarının görüşlərdə Vüsalədə qatılıb. Bir neçə dəfə Vüsaləgilin evində qonaq olmuşuq. Yaxşı düşbərə pişirmişdi o vaxtlar. Vüsaləni məktəb illərindən tanıyıram. Biz hələ 9-cu sinifdən indiyə qədər rəfiqəyik. Əlaçı idi sinifdə, həm tərbiyəsi ilə, həm zəkası ilə hamıya nümunə idi. Mənim yadımdadır, Vüsalənin uzun quruq saçları var idi, belə səliqəli topluyurdu. Vüsalə ya indiki kimi yadımdadır, Vüsalənin kaseti var idi. Düzdür, Vüsalə çox sadə qız idi. İstəmirdi kimsə bilsin ki, o belə oxuyur, kaseti var. Amma biz yaxın rəfiqələr bunu bilirdik. Hətta deyirdi ki, Vüsalə kaseti gətir, aparaq evdə qulasaq. Vüsalənin yaxşı gələmi və şair ruhlu təbiəti var. Mən elə bugün Vüsalənin ad günündə istəyərdim ki, Vüsaləni öz şeirlərindən biri ilə, bir parçayla təbrik edeyim. Şeirin adı Ümitsiz Yaşardım Qoca Dünyada. Ümitsiz yaşardım qoca dünyada. Bu fani dünyadan yaman küsmüşdüm. Ömrümün çiçəkli bahar çağında. Solmuş bir çiçək tək mən büzüşmüşdüm. Ümitsiz yaşardım qoca dünyada. Gülüb danışmağım bir anlıq idi. Qəlbim gecə gündüz qaranlıq idi. Bəxtimə yazılan bu yazı nə idi? Ümitsiz yaşardım qoca dünyada. Nə pislik etdim ki bu gənc yaşımda. Xəstəlik kabus tək durdu qarşımda. Yazıq atam anam kömək hayında. Ümitsiz yaşardım qoca dünyada. Qürbət elə düşdüm bu dərd üzündən, dərdim iki oldu həsrət üzündən. Bülbüldüm ayrıldım gülün üstündən, ümitsiz yaşardım qoca dünyada. Bir vətən həsrəti, bir də xəstəlik, puç olmuş arzular, bir də çətinlik, məni izləyirdi bu bədbəxtçilik. Ümitsiz yaşardım qoca dünyada, ümitsiz yaşardım qoca dünyada. Verib liseyə daxil olmuşduq və sentyabrda çox həyəcanlı idim, narahat idim. Hamı ilə yeni tanışdıq, ünsiyyət qurmaq və sinfə gələndə gördüm bir qız gülür mənə. Təsadüfən belə alındı ki, biz tanış çıxdıq. Vüsaləyim anası Lütfiyə xanımla, mənim anam bir məktəbdə oxuyublar və bundan sonra çox yaxın rəfiq olduq. Əsasən yay aylarını birlikdə keçirdirdik, ya mən onlarda qalırdım, ya o bizə bağda qalırdı. Və Aysel də mənə yaxşı yemək pişirməyi öyrədirdi. Çox qəşəng pişirirdi özü. Səni təbrik edirəm, böyük qız olasan, xoşbəxt olasan, həmişə belə gülərüz, həmişə belə cavan və gözəl olasan. Öpürəm səni. Mən Vüsalənin həm sinif rəhbəri olmuşam, həm də tarix fəni ona dərs demişəm. Və Vüsalə əlbəttə sinifdə oxuyan uşaqların içərisində özünün fəallığı ilə, intizamı ilə, dərslərə həmişə hazır gəlməsi ilə fərqlənirdi. Vüsalə həyatda çox şey özü qazanıb və nail olub və arzulayıram ki, birinci növbədə ona can sağlığı, yəni bu dəqiq önəmlidir bütün hamımız üçün can sağlığı və bir də uğurları bol olsun və o bir balaca övladının da yeganə qızı Diləyin də haqqında nə arzuları varsa həyata keçsin. Əlizadə bizim məktəbimizin fəxri şagirdlərindən biridir. Həm də ki, o bizim məktəbimizin müəllimləri olan Lütfiyə müəllimənin, Südabə müəllimənin, Solmaz müəllimənin yetirməsidir.
Və o məktəbə gələrkən qaraşın, çox dəcəl, çox şirin, gözəl bir qız idi. Və məktəb illərində də o özünü çox bacarıqlı, savadlı, istedadlı bir şagird kimi tanıtdı. Və bu belə də olmalı idi, çünki o ziyalı ailənin bir nümayəndəsi idi. Bugün Vüsalənin çox gözəl bir ad günüdür. Onun 3 və 6 rəqəmləri yan-bayan durur. Və mən də ixtisasca texniki fənlərə çox yaxın bir insan kimi demək istəyirəm ki, 3 və 6 yan-bayan duranda bu hasil olur. Deməli, Vüsalənin hələ 18 yaşı var. Çox gəncdir, çox yeniyetmədir, çox enerjilidir. Əzizim Vüsalə, gözəl qızım, ağıllı, intellektli, fəxr elədiyimiz şagirdim. Sənə can sağlığı, möhkəm can sağlığı arzulayıram və daim deyirəm Vüsalə, zirvəyə doğru inamla. Zirvələr sənin olsun. Çox, çox, çox təşəkkür edirəm hər birinizə. İnanın ki, sinif yoldaşım Vaqif Abbasovu ekranda görəndə həqiqətən də gözlərimə inanmadım. Düşündüm ki, telefondan nəyisə təqdim ediblər, bəlkə də nəyisə bir video səhv gəlib. Hal-hazırda hər biri təqdim etdikləriniz, sinif yoldaşlarımı deyim öncə, özlərinə görə işləri, sənətləri, peşələri ilə sevilib seçilən gözəl, çox dəyərli insanlardır mənim üçün. Hər birinə təşəkkürüm bildirəm. Aysel Osmanlı mənim çox yaxın rəfiqəm. Yaqut, mənim Yaqut Qasımova, mənim ən dəyərlilərim. Uşaqlığım bərabər keçib onlarla. Özlərinin dedikləri qədər də eşitdiniz. Və mənim çox-çox dəyərli, mənə həyat yolu, sənət yolu çizən, belə addım-addım bu yolu mənə öyrədən bir xanım müəlliməm. Elmira müəllimə, sizə can sağlığı arzulayıram. Mən sizə çox şey borcluyam həqiqətən də. Və məktəbimizin direktoru, çox sevimli Zeynəb müəlliməm. Hər ikiniz mənim üçün çox önəmli insanlarsınız. Həm xanımlığınızla, həm təhsilinizlə, həm dəyərlərinizlə hər zaman yanımda olmuşsunuz. Hər özəl günümdə çox təşəkkür edirəm. Çox-çox minnətdaram sizə. Uşaqlar, siz sağ olun. Çox maraqlıydı mənim üçün. Həqiqətən bunlar bəlkə də mənim yanımda belə deməmişlər, amma sizi təqdim edəndə deməkləri və eşitməyim çox xoş oldu. Çox minnətdaram. Biz reklam fasiləsinə ayrılacaq. Reklamlardan sonra maraqlı söhbətlərimiz olacaq. Hələ Rüfət Axundovdan danışacağıq, Günel Məhərrəmovadan, Sevda Yahyayevadan və birazcık da mənim onlarla tanışlığımdan danışacağım. Sonra isə sürətlərimiz, gözəl mahnılar, musiqilər 7 canlıda davam edir. Məncə maraqlıdır, bizimlə qalın. Sənə vuruldum cavan yaşımda, xoşum gəldi çatma qaşına. Sənə vuruldum cavan yaşımda, xoşum gəldi çatma qaşına. Gəl bir yerdə gəzək başında, darıxmağa qoyma məni. Gəl bir yerdə gəzək başında, darıxmağa qoyma məni. Sən darıxmağa qoyma məni. Ay gözəlim, gəl axqanıma, yalanlanan diçmə canıma. Ay gözəlim, gəl axqanıma, yalanlanan diçmə canıma. Ay sevgilim, dur gəl yanıma, darıxmağa qoyma məni. Ay gözəlim, dur gəl yanıma, darıxmağa qoyma məni. Sən darıxmağa qoyma məni. Məhəbbətdə təmiz ad ilə sevib məni ürək şad ilə. Məhəbbətdə təmiz ad ilə sevib məni ürək şad elə. Ay sevgilim, məni yad elə, darıxmağa qoyma məni. Vaxtın oldu məni yad elə, darıxmağa qoyma məni. Darıxmağa qoyma məni. Sükanı sağa sola döndərim, dərə təpədən aşıb indirim. Başını sağa sola döndərim,
tənə təbədən aşıb indirim. Sabahda elçilər göndərim. Darıxmağa qoyma məni. Sənə də elçilər göndərim. Təşəkkür edirik ki, bizi darıxmağa qoymadınız. Çox sağ olun. Rəhmətli Elçin Məştəğalının qəzəli idi və biz aranjman elədik, yada saldıq və ifa elədik bu tərzdə. Çox gözəl. Və bugün Ədalət bəy bizim üçün bir sürpriz də təqdim edəcək. Mən çox istəyirəm ki, o bugün studiyamızda gözəl şeirlərlə səsləndirsin. Xahiş etdik, o da bizi qırmadı. Birazdan olacaq, hə? Mütləq olacaq, şeir də olacaq. Ədalət bəydən ilk dəfə eşidəcəm, ona görə çox maraqlı mənim üçün. Gülbahar xanım keçən dəfə deyir ki, ay Vüsalə, bilirsən, hə, Ədalət nə gözəl şeir deyirdir, amma heç baxmamışam, ay Gülbahar xanım. Amma mən verişə gələndə mütləq istəyəcəm ki, bizim üçün desin. Çox təşəkkür edirəm. Və mən istəyirəm ki, indi söhbətimizi davam edək. Rüfət, bayaq söz vermişəm, də sıralama gəlirəm. Hə, Rüfət, çox özünə məxsusluğum var. Təbii ki, toy səhnəsində, estrada səhnəsində, bəstəkar mahnıları olsun, fərq etmir, xalq mahnıları olsun. Rüfət də əziyyəti ilə meydana gələnlərdən oldu, həqiqətən. Baxmayaraq ki, Rüfət adlı, sanlı, tanınmış, sevilən bir insanın ailəsindən bir üzv idi. Amma Rüfət çox əziyyət çəkdi. Çünki biz demək olar ki, bir başlamışıq da bu sənətə, bu işə. Və bu yaxınlarda mən YouTube-dan belə axtarırdım, axırdım, birdən qabağıma çıxdı Rüfətin ATV telekanalının o, belə deyək də, arxiv otağında, hətta bizim studiyalarımızda, köhnə studiyalarımızda Rüfətin çəkilən bir filmi, mahnının adını unutmuşam, hansı mahnı? Qəlb evimdən çıxdı getdi. Qəlb evimdən çıxdı getdi. Elnaz Əbluş da rejissoru idi. Çox gözəl mahnı idi. Həqiqətən o mahnıyla Rüfət çox-çox sevilmişdi. Həqiqətən də gündəmi alt-üst etmişdi o zaman. Çünki bütün sevənlər bir-birlərinə ayrılıq mahnısı olaraq bu mahnı göndərilər. Və bizim tanışlığımız o dövrlərə gedib çıxır. Amma illər keçsə də Rüfət də öz dəsti xəttini, öz sevgisini, xalqın olan hörmətini, onun xalqının olan o nəvazişini qorub saxlayanlardandır. Bəs bax, bayaq Ədalət bəylə biz danışdıq, dedi ki, bu gənc nəslin nümayəndələri üçündür. Həqiqətən də biz görürük ki, iki gün bundan öncə rəfiqə idilər və yaxud da bir yerdə otururlar, dururlar. Hərəsi özünə görə tanınandan sonra düşmən olurlar. Bəs səbəb nədir ki, bax, siz müğənnilər, yəni artıq bir neçə il öncə fəaliyyətə başlayanlar, o səmimiyyəti, o mehribanlığı qoruyub saxlayırlar. İtirəcəklərimiz mi var, bundan qorxuruq? Gözəl sualdır. İlk öncə mən bir daha bizim, necə deyirlər, hər zaman bizə dəstək olan insanlara, elə də gözəl xalqımıza təşəkkürümüzü bildiririk ki, bizə vaxtında dəstək olublar və biz də görmüşük ki, sevilirik və addımlarımızı daha da ürəklənmişik, yəni addımlarımızı atmışıq. Və ATV telekanalına təşəkkürümü bildirmək istəyirəm. O vaxtlar düzdür, klipimiz tez-tez efirədə gedirdi və efirlərə dəvət alırdıq. Hələ sizin verilişiniz olsun, Sirli Avrasiya. Bizim tez-tez çalışırdıq ki, o verilişə qonaq olaq. Kliplər yeni mahnılarla gəlirdi. Amma qaldı ki, mehribancılığa. Yəqin ki, beş barmağın beşdir bir deyil də. Yəni, hər kəsin özünə məxsus xəsiyyəti var, xüsusiyyəti var. Elədiyi addım var, elədiyi səhv var, düz var. Ona görə yəqin ki, biz illər keçib, artıq sınaqdan, necə deyərlər, keçmişik. Və Ədalət də gözəl rolladı ki, burada əyləşən insanlar da hamısı bir-birini tamamlayır deyə. Hamı bir-birini illər tanıyır deyə və xoşdur bizim bir-birimizə münasibətimiz, səmimidir deyə biz bir-birimizə yola gəlirik. Əslində, Səhər xanım, mən sizə deyim, biz müğənnilər çox mehribanıq. Yəni, bizim xeyrimizdir, şərimizdir, biz hamımız birdən yığılıb gedirik və iştirak edirik və doğrudan da mən hər bir başqa bir sənətdə olanlara arzulayardım ki, bizim incəsənətdə olan adamlar kimi dostluq eləsin. Düzdür, o bir-iki dənə müğənni var hansılar ki, yəni onlara görə başqa cür də fikirləşirlər bizim haqqımızda, o düzgün deyil. Yəni bizim kimi, yenə də deyirəm, toyumuzdur, məclisimizdir, ağır günümüzdür, hamımız bir yerdə gedirik, iştirak edirik. Və doğrudan da elə müğənnilər var ki, cavan müğənnilər və yaxud da, mən onları heç vaxt nə xeyir işdə görmüşəm, nə çətin gündə görmüşəm, yəni ola bilsin onları çağırmırlar. Amma mən biləni, yəni, bunlar özləri gedmir ki, yəni, biz, nə bilim, hər bir yerə gedmirik.
çox naq. Ona görə də mən yenə də deyirəm, mən arzulayardım hər bir sahədə işləyən insanlar bizim kimi mehriban olsunlar. Adalet gözəl vurğulandı ki, doğrudan biraz mənim də yaralı yerimdir ki, çox üzr istəyirəm. Çox vaxt qınaq obyekti elə incəsənət adamları olur. Çünki çox gündəmdə, çox üzr olduqlarına görə. Niyə görə qınaq obyekti oluruq? Adalet gözəl vurğulandı ki, yəni hər kəs üzr istəyirəm ifadəmə görə, böyük kimi danışmıram. Yəni birinci gün mahnını lentə alıb gəlib oxumaqla özünə müğənni adı, müğənni statüsü vermək olmaz. Yəni bu ayrı-ayrı xüsusiyyətlərdir. Çox xahiş edirəm ki. O qədər gəlib gedənlər oldu ki, bu camiyədən. Amma insanlar var ki, onlar üçün dəyərlər dəyişmir həqiqətən də. Və mən bugün istəmişəm ki, bax mənim üçün o hərəsi bir növ yadımda qalan, bir növ tariximdə qalan, mənim haradasa həyat yolumda izi olan insanlardan var burada. Onlardan biri də Sevdadır. Sevdanı mən yeni Ulduz müsabiqəsindən tanıyıram. Mən ATV-yə gəlmişdim, artıq bir il idi. Yeni Ulduz bir müsabiqəsi başlamışdım. Və mən ATV magazin verilişini həm müxbiri kimi çalışırdım, həm də artıq başlamışdım aparıcılığa. Sadəcə olaraq, o bir əlimdəki qarpız tutmaq niyyətim yox idi. Sadəcə olaraq, o zaman işçi qıtlığı da var idi. Birimiz bir neçə işi görürdü və bundan çox böyük zövq alırdıq. ATV çox kiçik idi. Yəni baxma, işçi kollektivi az idi və mehribançılıq da var idi. Yeni-yeni başlayırdı və yeni Ulduz müsabiqəsi sanki kanala bir fərqlilik gətirdi, bir nəfəs gətirdi. Tamaşaçıların sevgisini qazandıq biraz da bununla. Həqiqətən də Sevda da orada çox seçilən, nə ilə seçilən? Çox vaxt gözə gəlimli, belə fərqli, daha çılğın hərəkətləri ilə seçilənləri deyərlər. Amma Sevda o qədər sakit idi. Düşünürdülər ki, bu görəsən səhnədə qalacaqmı? Hər dəfə müsahibə alanda, gün bitəndən sonra, yarışma bitəndən sonra müsahibə alanda deyirdim, biraz bək danış, biraz bək danış, səsin çıxsın mikrofona. Həqiqətən ona görə 16 il bundan öncə. 16 il əvvəl, həqiqətən. Sevda, bax bu illər keçdi sənin üçün və həqiqətən də Sevda da o dövrdən bura həmkarlarından seçilən oldu, fərqlənən oldu, çox fikirləri yanıltdı. Bəli, mən qaldım. Çünki mən daxilimdə bilirdim mən səhnədə olacağım. Və doğrudan da çox sevinirəm ki, mənim həyatımda müsabiqə oldu və müsabiqə mənim həyatımda böyük bir trampolin oldu. Və çox sevinirəm ki, biz səninlə uzun illərdir bir-birimizi tanıyırıq. Hətta Sirli Avrasiyada da mən qonaq olmuşdum. Sonra artıq solo fəaliyyətlər idi və partlayışla gəlirdi. Və çox sevinirəm ki, öz arzuma çata bildim. Çünki səhnədə olmağı çox istəyirdim. Yəni ki, mənim uşaqlıqdan ən böyük arzum olmuşdu səhnədə olmaq. Münsiflər heyətindən də həmişə məni dəstəkləyirdi Faiq Ağayev və Murad Dadaşov. İndiyə qədər də mən onları, yəni ki, hər dəfə görəndə çox sevirəm. Mən də onları mən çox sevirəm ki, mənim qədər onlar mənə inanırdı ki, vaxt gələcək, Sevda səhnədə parlaq ulduz olacaq. Həqiqətən, səninlə bərabər olanlardan heç bir qalmadı, Sevda qaldı. Bəli. Yəni, inam, iradə çox-çox önəmlidir. İnsanın özgüvəni çox vacibdir. Hal-hazırda deyirlər yenə sujetimiz var. Sujetimizdən sonra mən Günel'i bilərəkdən saxladım. Sonra ki, Günel mənimlə bağlı xatirələrini özü danışsın. Çünki bizim çox böyük, gözəl bir dostluğumuz, böyük bir yolumuz olub. Və bu yolda mən Günel'i təqdim edəndə də dedim, pis, yaxşı, küsülü, çox mehriban, bir yatıb, bir durduğumuz, bir qabdan yediyimiz günlərimiz də olub. Həqiqətən ona görə onun danışacaqlarını biraz sonra eşidək. Hal-hazırda isə ekranlarımıza sujet gəlsin. Ən böyük missiyamızı bəlkə də dünyaya körpü saldığımız gündən üstlənirik. O isə bu cəhana sevilib sevinmək, ətrafdakı insanların ömrünə nur salmaq üçün gəlib. Gözün qorunduğu tək qorunan övlad, çoxlarının onun kiçik təbəssümündən pay almaq istədiyi qadın, övladının tək bir baxışından sevgisini bütün ruhu ilə özünə qaytaran anadır. Tanrı sanki onu ən xoş günündə yaradıb və Azərbaycan qadınında görmək istədiyi bütün gözəllikləri ona lütf edib və heç nəyə əsirgəmədən ona bir yol çizib. Bu yol, Vüsalə Əlizadənin işığı ilə dünyaya rəng qatdığı gündən başlayır. 12 İyul 1984-cü il. Məhz bu tarixdə Bakının Buzovna qəsəbəsində dünyaya göz açan Vüsalə ilk təhsilini 125 saylı orta məktəbdə alır. 2000-ci ildə isə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin Teatr Kollektivi Rejissoru Fakültəsinə daxil olur. Bəzən insan fərd olaraq düşüncələrini, amalını dəyişib yönləndirə bilsə də, xüsusi qabiliyyəti ilə bunu edə bilmir. Çünki istedad özü insanı sarıb sarmalayaraq sonsuzluğa qədər yol alır. Vüsalənin 7 yaşında olarkən qəlbində tüğyan edən istedadı onu Dövlət Televiziyasının Uşaq Verilişləri Gənclər Redaksiyasına aparır və beləliklə gələcəkdə məşhur olan bir imzanın, Vüsalə Əlizadənin
Şehrizadə imzasının əsası qoyulur. Artıq özünə bəlli yol çizən Vüsalənin televiziya adlı sehirli dünya ilə qovuşması 2004-cü ildə Sirli Avrasiya proqramı ilə başlayır. İlk efir təbii ki, həyəcansız ötüşmür. Dövlət imtihanı verən Vüsaləyə qəfildən zəng gəlir və onu verilişə aparıcılıq üçün çağırırlar. Verilişin öhdəsindən layiqincə gəlsə də, efirdən sonra göz yaşlarına hakim ola bilmir. Təbii ki, ilk həyəcan heç zaman unudulmur. Verilişin efirə getməsindən 16 il ötməsinə baxmayaraq tamaşaçı ona sadiqdir. Bu səbəbdəndir ki, bəzən ona sirli kimi müraciət edirlər. Ölkənin müxtəlif telekanallarında yayımlanan Pərdə, Səhər Zəngi, Qadına Görə Telelayihələri və digər layihələr Vüsalə Əlizadə uğurudur. Valideynlərinə çox bağlıdır Vüsalə Əlizadə. Atası Rəfail bəy ixtisasca memar olub və bu qabiliyyətini genetik olaraq övladına ötürüb. Vüsalənin digər bacarığı da məhz rəssamlıq qabiliyyətidir. Qızının xüsusi istedadı və bacarığı ilə qürrələnən ata evdə daha 4 övladının olmasına baxmayaraq hər zaman Vüsaləni qorumağı yaxınlarına tapşırıb. Çində səfərdə olarkən atasının qəfil ölümü onu çox üzür. Bu hadisədən sarsılsa da, sanki atasını yenidən görəcəkmiş ümidi ilə hər dəfə evə daxil olur. Anası ilə birgə olanda isə uşaqlaşan Vüsalə özünü bugün ona iki qat borçlu hesab edir. Çünki övladının sağlam yaşaması üçün gözünü qırpmadan özünü ona fəda edən ana, qızını hər zaman xoşbəxt görmək arzusundadır. Bu arzunu övladını dünyanın bütün bəlalarından qorumağa hazır olan bir ana yaşamır. Həm də Vüsalə sevən tamaşaçı yaşayır. Səbəb isə tamaşaçının Vüsalə Əlizadəni ekrandan ayrı təsəvvür etməməsi ona olan sadiqliyi, etibarıdır. Vüsalə Əlizadə efirə yansıyan, yaraşan bir simadır. Səlis nitqi, səhnə mədəniyyəti, söz bazası, ünsiyyət tərzi, müsahibini danışdırmaq qabiliyyəti onun bu işdə peşəkarlıq xüsusiyyətidir. Necə deyərlər, Vüsalə Əlizadə danışmaq üçün cibə girmir. Vizual görünüşü, glamurluğu, fərqli tərzi isə əsl xanımlıq simvoludur. Vüsalə Əlizadə efirdə susub danışmasa belə, tamaşaçı onu sevəcək, bir təbəssümü belə yetər. O, vizual olaraq tamaşaçını yormur, əksinə baxışları ilə hamını efir qarşısına kilitləyir. Diqqəti sevən, özünə güvənən, hər zaman qadınların hüququnu müdafiə edən, yeri gələrsə, xeyriyyətçiliklə məşğul olan bir qadındır mənim qəhrəmanım. Onun ən böyük sevgisi, sevinci isə adını özü qoyduğu, varlığı ilə nəfəs aldığı kiçicik uğruna sevindiyi diləyidir. Bütün analar kimi qızını xoşbəxt görmək istəsə də, onun diləklə bağlı arzuları bitib tükənmir. O balaca, dünya boyda qucaq açdığı, həyatın hər cür sınağından qorumaq istədiyi məsum körpəyə yaşından, boyundan da artıq arzular diləyir. Diləklər tükənməzdir axı. Ürəyindən süzülüb gələn sözləri misralara çevirmək qabiliyyəti də var Vüsalə Əlizadənin. Qəlbinin ən dərinliklərində gizlətdiyi hisslərini ürək çırpıntıları ilə vərəqlərə köçürür, şeirin dili ilə öz dünyasını yaşayıb yaradır. Əgər xatırlayırsansa, Cənnət Bağlı adlı hekayəm belə bir epiloqla bitir. Çox çətin olsa da mən bunları gördüm. Bax, dünyada hər şeydən üstün olan həyat eşqi, yaşamaq həvəsi buna deyərəm. Mən isə sözümü milyonların könlündə taxt quran sevimli aparıcıya ünvanlamaqla bitirirəm. Yaşamaq həvəsin heç zaman sönməsin. Əziz Vüsalə Əlizadə. Mən danışmayayım da, çox xahiş edirəm. Vüsalənin mən İncəsənət Universitetindən ilk dəfə onda tanış olduq. İnanırsınız, o qədər orada qız var idi. Nədənsə Vüsalə çəkdi, cəzbələdi məni. Düşündüm ki, bu qızla rəfiq olacağım. Çox şirin, indiki kimi çox pozitiv, enerji dolu bir xanım idi. Yaxınlaşdı, mən deyək ki, siz də rejissor və aktyor fakültəsində düşmüşsünüz. Dedim, hə, o gün, bugün, olub bir yerdə oturub, o gün, bugün biz olduq rəfiqə. Biz doğrudan çox yaxın rəfiq olmuşuq. Bayaq mən onun ekranlarda atasını gördüm, Rafael bəy. Allah rəhmət eləsin. O qədər gözəl insan idi ki, o. Yəni, sözlə ifadə olunmayacaq qədər gözəl bir insan idi. Öz balası kimi istəyirdi məni. Mən onlara gedəndə, yay tətilində demək olar ki, Vüsalə gildə olurdum, buzovuna da olurdum. Gedirdik, buradan yığışıb gedirdik, evlərimizdən pal-paltarımızı yığırdıq, şlyapa, mlyapa gedirdik dəniz qırağına, buzovuna da qalırdıq, oradan dəniz qırağına gedirdik. Atası qoymurdu məni gəlim, deyirdi ki, eli, sən də mənim bir balamsan, bizdə ol həmişə. Lütfiyə xalandakı biz hədsiz çox istəyirik. Hər zaman zəng eləyirəm ki, Lütfiyə xala, düşbərə bük gəlirəm, o qədər gözəl əl qabiliyyəti var ki. İncəsənət Universitetində də, yəni, Vüsalə ilə mən demək olar ki, ikimiz daha çox seçilirdik. Çünki istedadımızla həmişə Vüsalənin aktrisalığa və aparıcılığa meyli olub. Mən həmişə deyirəm ki, yox, məndən aktrisa aparıcı olmaz, mən müğənnə olmaq istəyirəm. Və hətta bir dəfə Vüsalə dedim ki, gəl gedək bir dənə mahnı yazdıraq özüm üçün, özümüzü sınamaq istəyirdik.
İndiki kim yadımdadır, 28'de Cavanşar Gulyevin bəstəkarımız, bəli, həm də müəllimiz idi. Müraciət etdik, dedik, gəlin, mən sizi yoxlayaram. Hə, dedik, gəlin bizə, Cavanşar müəllim, getdik, çox gözəl bizi qarşıladı. Evində idi studiyası həmin dövrlərdə, o vaxt kaset var idi, bizim səsimizi... Sahillər dənizin, sənsə mənimsən. Səhvləmirəmsə, Brilliant Xanımda da şov oxumuşdu mahnını. Biz ikimiz Visalə ilə mən onu duet şəklində lentə aldırdıq. Və Hüseyin baba, hər yerdə də hara gedirdik kaseti. Rəhmətli atası da... Ki, bizim mahnımız var, anası toylarda mən, oxuyur. Toya gedən kimi rəhmətli atası deyir ki, Visalə, durun oxuyun, günəllə durun oxuyun. Kaseti qoyurlar o vaxtlarda. Bilirsiniz, çətin günlər də yaşamışıq. Mən demirəm ki, gözəl günlər çox olub. Çətin dönəmlərimiz olub. Visalə nəməm elə günlərimiz olub ki, biz bufetdən bir dənə qamburger deyirdilərdi. Onun pulu olanda o alırdı, bölürdü mənə verirdi. Mənim olanda biz bölüşüb yemişik yeməyimizi. Və elə günlərimiz olub ki, mən deyirdim, getmə, qaldı. O qədər bir-birimizə bağlıydıq ki, o dərəcədə yəni yaxınıydıq ki, bir-birimizlə. Gözəl günlərimizdə də, yəni bir yerdə olmuşuq, xoş günlərimizdə də bir yerdə olmuşuq. Visalə də hər zaman qrupda seçilən xanımlardan idi. Bizdə teatr fakültəsi idi, bizdə rejissor aktyor fakültəsi. Ən öndə gedən tələbələrdən idi. Çünki səhnədə hər zaman efir vasitəsindən biz müəllimimizə də buradan salamlarımızı göndəririk. Nəzakət xanım Qaziyeva, Allah can sağlığı versin. Könlü xanım Axundova bizim müəllimələrimiz olublar. Bizi önə çəkirdilər ki, bunlarda nəsə var. Nəsə var, nəsə gələcəkdə olacaq. Sevil xanıma da təşəkkürlərimizi bildirək. Sevil xanım, Sevil Əliyevə də təşəkkürlərimizi bildirək. Qaraca qız obrazını canlandıran Sevil xanım bizim çox dəyərli. Həyat elə gəldi, gətirdi ki, Visalə bugün, yəni aparıcı kimi, həqiqətən də sözünü demiş, tanınmış bir xanım oldum. Və mən də ki, müğənni oldum. Demək ki, qismətimizdə, alın yazımızda bu var imiş. Visalənin əl yazması da var, məndə niyə kimi kitabı var. Hə, şeylər də yazdı Visalə. Muğam teatrında Arif Qaziyev mənim üçün təşkil etmişdi. Çox dəyərli sənətkarımız Nəzakət xanım Qaziyeva deyilə Arif Qaziyevin yoldaşı. Onların hər ikisinə çox təşəkkürümü bildirirəm. Misalə o vaxtlar da belə pozitiv idi. Yəni gülürdü, danışırdı, pozitiv şən, hər kəslə dost olmağa çalışırdı. Hərdən paxıllığım tuturdu ona. Deyirdim ki, qısqançlıq edirdim ki, niyə başqa qızlarla? Hətta bir dəfə küsülü də olmuşuq biz bir ay. Bir aya yaxın biz niyə sən başqa qrupun qızları ilə dostluq eləmirsən? Bir-birimizi o dərəcədə yəni deyirdim ki, yox, sən ancaq mənim rəfiqəm olmalısan da. Mən bir şey o bir qısqançlıq idi də. İstəmirdim ki, mən rəfiqəmi bölüşüm kimdənsə. Bizim tamaşamız var idi, diplom işimiz. Sənsiz tamaşasını oynayırdıq İlyas Əfəndiyevin və o tamaşanı çox dəyərli aktrisamız, Azərbaycan Respublikasının xalq artisti, mərhum sənətkarımız Amalia Pənahova oynamışdı. Günel'in tamaşası idi, mən orada rol almışdım. Deməli, Günel təqdim edir və Günel Amalia xanımın oynadığı obrazı oynayır. İndi səhnədədir, mən isə gəlməliyəm və Yaşar Nuriyev ilə səhv etmirəmsə oynamışdı o tamaşanı. Elçin idi oğlanın adı. Deməli, mən də gənc qız obrazını oynayıram, hansı ki onu sevir oğlanı və özünü bənzətmək istəyir baş obraza. Biz də bir-birimizdən xəbərsiz, eyni giyinirdik çünki üniversitetdə də gedib patırlarımızı da biz eyni alırdı. Orada şəklimizi də göstərdilər, bayaq sujetdə getdi həmin səhnədən. Mən gəlmişəm Günelin üstünə davaya ki, siz yaşlısınız, amma oğlan mənlə yaşdı. Mən oğlanı sevirəm, oğlan da kiçikdi, o obrazı sevir. Gəlmişəm ki, siz yaşlısınız, Maral xanım, gəlmişəm ki, siz yaşlısınız, əl çəkin ondan qoyun, bizim sevgimiz davam etsin, belə filan. Biz ikimiz də səhnədəyik, bir-birimizdən xəbərsiz, eyni köynəkdə, eyni ayaqqabıdayıq. Sadəcə olaraq, mən qısa ətəkdəyəm, o isə uzun ətəkdədir. Və o qədər qorxurduq, belə həyəcan var idi. Doğrudan da müəllimlərimizə çox böyük hörmət var idi. O stres var ki, ay Allah, nə deyəcəklər? Bir qulağım səhnədədir və böyük bir tamaşadır, bütün dekanatlıq, hər kəs əyləşib, müəllimlər, heyət, tələbələr. Bir onu eşitdim ki, Könül xanım qabaqdan deyir ki, ikimizin də meydini salacam çıxandan sonra. İndi təsəvvürün ki, o streslə necə tamaşı oynamaq olar? Keçmişəm səhnə arxasında, ürəyim partlayır, görəsən nə olub, görəsən nə olub. Tamaşa bitdi və qiymətləndirmə zamanı Könül xanım deyir, utanmırsınız, ikiniz də eyni paltarda çıxmırsınız, baxırıq ki, sən demə eyni köynəkdəyik. Çünki o vaxtlar biz alışverişə gedəndə, məsəl üçün deyirdim ki, Visalə, gedək özümüzə kofta almağa, eyni alırdıq, elə bir ekiz bacıydıq, eyni ayaqqabı alırdıq. Bu bir bağlılıq idi, bir-birimizə olan istək idi. Və... Müzik
Sanki iyiymişsin, üzerine yakmışsın yalancı. Ateşinle aşkın gözü kör sanmışsın. Ama çok yanılmışsın, artık yabancısın. Benim için sonu belli çoktan. Hikayemizin hiçbir şey kalmadı aramızda acıdan. Hadi oradan, hepsi palavra. Gönül bu söz dinlemez ama aptal değiliz ya. İhaneti giymişsin, üzerine yakmışsın yalancı. Ateşinle aşkın gözü kör sanmışsın. Ama çok yanılmışsın, artık yabancısın. Benim için sonu belli çoktan. Hikayemizin hiçbir şey kalmadı aramızda acıdan başka. Oba! Aşkın gözü kör sanmışsın ama çok yanılmışsın. Artık yabancısın, benim için sonu belli çoktan. Hikayemizin hiçbir şey kalmadı aramızda acıdan başka. Baba. Rüfet Ağım da Fesevda Yahya'ya duyduk. Bəli, bəli. Palavra. Bizi anladırsınız. Elə bilirsiniz, biz səhz atanmırıq. Çok sağ olun. Teşekkürler Sevda. Və bu mahnıdan bir balıcı istəyirəm. Mən danışmardım, sən getirəsən. Çünki Sevda bu mahnını bilirəm ki, Türkiye'den, Türk bəstəkarından almışdı. Bəli, bu mahnını Türk bəstəkarı Sezgi Keskin mənim üçün yazıb. Söz musiqi ona aiddir. Soner Kıvanç aranjman edib bu mahnını. Və mən də oxumuşam İstanbul'da. 2015-ci ildə bu mahnını mən oxumuşdum. Sadəcə olaraq çox oxumamışam. Bugün istədim oxuyum. Aha. Rüfət, çox sağ ol. Çox gözəl. Teşekkür Bəs, Rüfətin oxuduğu hissəni kim oxumuşdu sənin üçün studiyada? Aranjman edən özü. Hə. Soner Kıvanç. Soner. Orada özü burada Rüfət. Soner'in nəyi deyirlər? O, dublioru. Dublioru. deyirlər studiyaya zəng var hal-hazırda. Bilmirəm kim ola bilər. Alo. Çox adam ola bilər. Alo. Gözəlliyi yaratmışsan, gözəlliyinlə. İlhamə Adil qızı. Həyata rəng qatmışsan, özəlliyinlə. Nə yaxşı ki var olmuşsan, nə yaxşı ki var olmuşsan. Gül çiçəyə tay olmuşsan, Müsalə xanım. Alo, hər vaxtımız xeyir olsun. Çox təşəkkür edirəm, İlhamə xanım. Çox minnətdarım. Mən sizi ürəkdən təbrik edirəm, Müsalə xanım. Ailəmizin adına, mamamın, bacımın, atamın, ailəmizin adına təbrik edirəm. Öpürəm sizi, bağrıma batıram. Təşəkkür edirəm, çox minnətdarım. Mahnımız hazır olmasa da təəssüf ki, amma canlı... Size bu bir misranı ifadə eləmək istərdim. Çox minnətdaram. İlhamə xanım bu mahnını mənə həsr edib. İndi özü oxudu. Biz hazırlaşırdıq ki, bugün bu mahnı hazır olsun. Amma təəssüflər olsun ki, biraz iş prosesi hazırlanmaq, müğənnilərin çoxu bilir sizdə karantin olduğu üçün hamı işdən uzaq düşüb, studiyalardan uzaq düşüb. Düşündük ki, yaxın gələcəkdə bunu hazırlayarıq. İnşallah, çox təşəkkür edirəm. Sizin verilişdə inşallah. Gözəl müğənnimizin ifasında təqdim edərik inşallah. İnşallah. Öpürəm sizi. Təşəkkür edirəm İlham xanım. O dilək balavuzun xoş günlərini görmək nəsib olsun sizə. Çox Allah çoxdan ömür can sağlığı versin. Hamımızın adından öpürük sizi bağrımıza basırıq. Çox sağ olun. Hədiyə əsl sürpriz oldu mənim üçün. Çünki bizim söhbətimiz var idi amma bugün bura zəng edəcəyini seç ağlımda yox idi. Bəli, mən istədim sürpriz olaraq sizi təbrik edin. Minnətdarım sizi təbrik edin.
İndi mən sizi təbrik eləmək istəyirəm. Öpürəm. Orada Ədalət müəllimi, Sevda xanımı, o bütün müəllimləri salamlayıram. Öpürəm sizi. Var olasınız. Sağ olun, Salih xanım. Çox təşəkkür edirik. İlhamə xanım Adil qızı həqiqətən də mənim çox şeirlərimə bəstəsi olan bir xanımdır və çox sevirəm onu. Çünki həqiqətən də gözəl əlləri var, çox istedadlı insandı. İki bacı. O əllərdən sirlər yağır doğrudan da. Və inşallah bu yaxınlardan mahnılarımızı təqdim edəcəyik. Və növbəti sujetimiz var. Sonra xatırlatma edim ki, Ədalət bəyin şeirlərini dinləyib, sevənlər, bəyənənlər birazdan şeir eşidəcək. Çünki bizim artıq hazırdır məkanımızda. Onda, şeir eşidək biz deyirlər. Yaxşısı budur, şeir eşidək. Sonra o abu havayla gözəl bir sujet izləyək. Buyurun, mən yerimi sizə həval edirəm. Biraz romantik çox sevirəm, Ədalət müəllimin şeir deməyini. Məhəbbət bir bəladır ki, kim deyibsə düz deyib. Zalim oğlu elə bil, atəş deyib, köz deyib. Rəhmətli gör nə qədər gözəl söz deyibsə, doğrudan da əzəldən bir bəladır məhəbbət. Odur yazan insanların həm hökm fərmanın, o tanıdır bizə insanlığın ünvanın, neçə-neçə qızların, neçə-neçə oğlanların elə əzəl gündən başına bir bəladır məhəbbət. Doğrudan da insanlıq üçün mübtəladır məhəbbət. Qardaş, gəl dərdimi söyləyim səni, gör məni nə günə saldı məhəbbət. O qədər zülm eləyib qəlbimi doğradı məhəbbət. Bax, qardaş, bax, gör məni nə günə saldı məhəbbət. Onunla bağladım hər bir sözümü, düz açdım həmişə ona gözümü. Bəzən qurban verdim ona özümü. Gördüm, xəyallara daldı məhəbbət. Gör məni nə günə saldı məhəbbət. Daim məndən qabaq durdu ayağa. Baxdığım qızlara qoydu qadağa. Bilmirəm məni nə üçün verdi qabağa özü. Yarı qoldu, yarı yolda qoydu məni məhəbbət. Gör məni nə günə saldı məhəbbət. Məhəbbət vardı ki, bir ağır yoldu. Gündə neçə dəfə boşaldı, doldu. O qədər suallarım cavabsız oldu ki, axı nə biləydim, laldı məhəbbət. Gör məni, nə günə saldı məhəbbət. Onun üçün puç olur arzu dilək də. Dumana çevrilir adi külək də. Onsuz da qardaşım Rüfət, hər bir ürəkdə silinməz ləkədir, xaldı məhəbbət. Gör məni, nə günə saldı məhəbbət. Gənc idim, bilmirdim o nə təriymiş. Sən demə, qəm dolu, dərd imiş, qəhər imiş. Həzrət Abbas haqqı acı zəhər imiş. Mən elə bilirdim, baldı məhəbbət. Gör məni, nə günə saldı məhəbbət. Mən min əzabla keçirtdim onu. Soyuqda, şaxtada bükürdüm onu. Elə təzəcə ürəyimdə əkirdim onu. Əsdi xəzan yer. Soldu məhəbbət. Bax, qardaş, bax, gör məni nə günə saldı məhəbbət. Çox sağ ol. Çox təşəkkür edirik, həqiqətən. Çox... Şair Eyvaz, Allah rəhmət eləsin onun şeiri. Allah rəhmət eləsin. Çox gözəl səsləndirdiniz özünüzə məxsus. Sanki xalqa biraz daha yaxın, daha çatacaq, daha çox insanların anlayacağı, məhəbbəti dərk edəcəyi formada dediyinizə görə təşəkkür edirik sizə. Buyurun, əyləşin. Çox təşəkkür bildirirəm. Və sujetimiz hazırdır, hal-hazırda. Ekranlara bərabər baxaq və biz sürprizlərlə davam edirik. Görək bu dəfə neynəmişsiniz uşaqlar, nə xarikələr yaratmışsınız. Bəli dostlar, biz hal-hazırda Vüsalə Əlizadənin evindeyik. Açığı bayaqdan gözləyirik ki, Vüsalə evdən çıxsın. Çünki bu çəkilişdən xəbəri yoxdur. Vüsalənin də bağ evinin maşallahı var imiş həqiqətən də. Balaca, hovuz balacadır, amma ki yeri var. Bu bir suyuna baxım hovuzun. Əsl, bax, yayın hovuzu bax budur. Girən bəlkə
girim havuza. Ayıbdır. Ha, yaxşı. Operatör bir ayıbdır. Buraya bak. Bizi iş qarşılayan isə, bax, bu bizim dostumuzdur. Salam aleyküm. Nətərsən, öz aramızda özünü kölgəliyə verib. Niyə maska taxmamısan? Bu dümür danışmır. Qoy gedim, evdəkilər danışdım. Ay, salam aleyküm. Necəsiniz? Sağ olun, xoş gəldiniz. Hər vaxtınız xeyir olsun. Çox sağ olun oğlum, sinir. Bugün sizin evdə gözəl gündür. Hamımızın sevimlisi. Sizin də mən bilirəm ki, çox sevdiyiniz qızlarınızdan biri Vüsalə Əlizadənin doğum günüdür. Necə hazırlaşmışsınız? İndi oğlum bilirsiniz, hal-hazırda karantin dövrüdür. Biz hər il Vüsalənin ad gününə çox yaxşı hazırlaşırıq. Ümumiyyətlə, ailəmizdə böyükdür. Hamı, bacıları, qardaşı, hamısı iştirak edirlər. Amma bugün, bu il belə bir vəziyyətə düşdüyümüzə görə elə qızı, mən, bir də Vüsalə özüdür. Təbii ki, əsas odur ki, ailədə mehribançılıq olsun. Əsas odur. Gəlin dostlar, gəlin keçək. Bəli, artıq əyləşdik süfrə arxasında. Təbii ki, Azərbaycanın özünə məxsus qonaq qəbəliyi var. Artıq gələn kimi süfrə arxasında əyləşdirdilər. Mənə maraqlıdır ki, Vüsalə Əlizadə artıq 36 yaşı tam olur. Bax, bu 36 yaşında Vüsalə Əlizadə nə istəyib, amma hələ də çata bilməyib? Arzularından təbii ki, söhbət gedir. 11 arzusu odur ki, bu balaca mələk balasını böyütsün, onu xoşbəxt eləsin. Bir ana kimi ona baxıb fəxr eləsin. Necə ki, mən balalarıma, eyni zamanda Vüsaləyə baxıb fəxr eləyirəm. İnşallah ki, arzularını çatar. Vüsalə sizin neçənci övladınızdır? Üçüncü qızımdır. Ondan sonra? Ondan sonra var. İki qız, sonra da bir oğlum var. Allah sizin sağlığı versin. Təbii ki, tamaşaçıların da sirri deyil. Artıq biz də bilirik ki, Vüsalə Əlizadə illər əvvəl keşməkeşli həyat yolu keçib, səhhətinlə bağlı doğrudan da əziyyətlər çəkib. Bax, bu illəri necə xatırlayırsınız? O günlər geçsin, gəlməsin. Artıq 18 ildir. Yəni, belə bir xəstəlik gəldi, tapdı onu. Şükürlər olsun Allaha ki, biz də getdik. Uzaq ölkədə onun əlacını bir qıldıq. Göydə Allah, yerdə həkimlərimiz. Qızım, sənsiz olmasın bir günüm, əzablarla dolarım. İstəməzdim yenə yaşasın. Heç vaxt istəməzdim o gün görüm. Çox qorxuram. Düzdür, hamı uzaqdan görən deyir ki, bəlkə də bəxtəvərli yox illər. Amma mənim uşağım mərddir. Mərd qaldı, həyata ruhu sönmədi uşağım. Bu da onun elə istedadından, bacarığından, savadından irəli gəldi. Hər dəfə ona deyirdim ki, Vüsalə, Allah həmişə istədiyi bəndəsini çəkir sınağa. Hər şey yaxşı olar. Ondan sonra diləyimə baxır, özü də ruhlanır, özü də deyir ki, mama, mən dilək üçün yaşamalıyam. Həm diləyim, həm arzu diləyimizdir, həm də bildənimizdir. Dilək, sənin də gözün aydın olsun, ananın ad günüdür. Anana bu özəl günündə nə arzular edirsən?
Mama, sen təbrik edirəm. Neçə belə illərə çıxasan. Ama sağ ol ki, mənə belə, məsələ, hər vaxt yanımda olursan, mənə çox xoş eləyirsən. Sən dünyanın ən yaxşı anasısan. İnşallah artıq dərmanlardan, məsələ, indi o xəstəliyinə görə, sağlamlığına görə dərman içir də. Artıq elə bir şey olmasın. Yəni, dərman içməsin. Annem, annem, sən üzülürsün. Merhaba, Doktor Volkan Turunç ben, genel cerrahi uzmanı ve organ nakli cerrahıyım. Bizim Vusale Hanım'la tanışmamız 2 yıl öncesine dayanıyor. Vusale Hanım Azerbaycan'da çok ünlü sunuculuk yapan, televizyon yıldızlığı, oyunculuk yapan çok aktif bir hanımefendi. Diyaliz tedavisi tabii onun bu hayatını ciddi derecede negatif yönde etkileyecek bir tedavi yöntemi. O yüzden mutlaka böbrek fonksiyonlarını düzeltmemiz gerekiyordu. Kendisini hastanemizde yatırarak uzun bir tedavi uyguladık ve sonunda istediğimiz yanıtı alarak böbrek fonksiyonlarını eski normal değerlerine döndürdük. Tabii bu durum Vusale Hanım'ı çok memnun etti, çok mutlu bir şekilde hastaneden ayrıldı. İlginç bir anımız var. Bir kontrole geldiği zaman bir seferinde çok şiddetli karın ağrısı olduğunu ifade etti. Yeni başlayan bir karın ağrısı. Ben kendisini muayene ettim. Ve yaptığımız tetkikler sonucunda sanırım sizin dilinizde öt kesesi deniyor. Biz de Türkiye'de safra kesesi diyoruz. Safra kesesinde bir iltihap olduğunu ve acil ameliyat olması gerektiğini gördük. Ve aynı gün yatırarak onu ameliyat ettim ve ertesi gün taburcu ettim. Böyle de bir anımız var. Tabii bu iki yıllık süreçte sadece Vusale Hanım'la değil kendisinin kardeşiyle, annesiyle, kızıyla ve eniştesiyle de çok sıkı bir bağımız oluştu. Bu yüzden sadece hastam değil, aynı zamanda kendisi bir arkadaşım. Vusale, doğum günün olduğunu biliyorum. Doğum günün kutlu olsun. Bundan sonraki yaşamında bütün mutluluklar, sağlık, başarılar hep senin olsun. Doğum gününü tekrar tekrar kutluyorum. Artık sizden her şey gözlüyorum. Her şey gözlüyorum. Defelerle evde demişim ki, bak hiç ne eləmirsiniz. Hiç ne çekmirsiniz. Ne kadar and vermişim. Hamza dedi ki, yok ne çekiliş, ne bileyim bu dönemde adam çekiliş eləyər. Eve hiç kim gelmesin. Ümit seni öldüreceğim. Kim bırakmıştı onu eve? Çok meraklıydı ama, çok meraklıydı. Sağ olsun. Çok teşekkür ederim hamınıza, her birinize. Sonsuz teşekkürlerimi bildiririm. Her şey, ben hayatımı çok vaxt deyirlər ki, hə, məşhurlar hayatlarını ne kadar gizli saxlasalar yaxşıdır. Ama insan özü olmağı bacarmaz onda. Ben belə düşünürüm. Ne kadar rolda olmaq olar, ne kadar qapalı olmaq olar. Artık illerdir tamaşaçılarım da beni tanıyır. Bu 18 ilə artık gəlib çatıb. Və bu illər ərzində mənim həmkarlarım var yanımda olan, mənimlə bərabər çalışan böyük bir işçiyyət olub. Harda olsam da hər biri ilə dostluq bağım, münasibətlərim qalmaqdadır. Və bunu gizlədə bilməzdim. İllər öncə də bu ilə ATV telekanalında açılmışdı vaxtı ilə. Və ona görə də nə yaxşı ki bugün var, nə yaxşı ki bugün mənim anam yanımdadır. Nə yaxşı ki ailəm yanımdadır. Nə yaxşı ki mənim həyatda ən böyük sərvətim, övladım yanımdadır, diləyim var. Gecə gündüz mən Allaha şükürlər edirəm ki, nə yaxşı ki mən bu riski etmişəm. Həqiqətən də mən bunu deməkdən qürur duyuram. Çünki Azərbaycanda böyrək köçürülmə əməliyyatından sonra dünyaya övlad gətirən ilk qadınam mən. Və bu riski Azərbaycanda belə həkimlər razılaşmadan mən bu riske getdim. Şükürlər olsun diləyim yanımdadır. Şükürlər olsun ki o var.
Və həqiqətən də doktor Volkan Trunç sizə çox təşəkkür edirəm. Həyatımı ikinci dəfə qaytaran insan. Daha doğrusu üçüncü dəfə. Çox böyük əziyyətləri oldu 2 il öncə mənim üzərimdə. Və hətta doktorum Bakıya da gəldi, Bakıda da onu qonaq etdik, gəzdi, burada konfransa, insanlarla, ehtiyacı olan insanlarla təlimat yaratdıq ki, gəlsin onları təlimləndirsin. Çox həkimlər yazıldı konsultasiyaya, çünki onların belə deyək də, təcrübəsi daha çoxdur, bəli. Yəni, mən orada elə hallar görürdüm, elə şeylər görürdüm ki, burada həkimlərə sual verəndə bəziləri bilsə də bəziləri bilmirdi və yaxud da icra etməkdən qorxurdular. Amma çox şükürlər olsun ki, belə bir insan çıxdı qarşıma həqiqətən. Mən dəfələrlə bu sardan əziyyət çəkən xanımlara, bəylərə, ailələrə belə müraciət edəndə yönləndirmişəm ki, qoy insanlar da dəstək olsun, insanlara dəstək olsunlar, insanlar da şəfa tapsınlar. Və çox təşəkkür edirəm sizə, doktor. Çox təşəkkür edirəm. Nə yaxşı ki, sizin kimi bir doktor çıxdı qarşıma. Və burada da mənim hər zaman yanımda olan həkimlərimə təşəkkür etmək istəyirəm. Doktor Cəbrayıl Zeynalov mənim Bakıda, Azərbaycanda qoruyucu mələyimdir. İlk gündən mənə o dəstək olub, o yanımda olub. Həqiqətən hər birinizə sonsuz təşəkkürlərimi bildirirəm. Və mənim qızımı dünyaya mənə bəxş edən gözəl xanım doktorum Elmira xanıma da təşəkkürlərimi bildirirəm. Hər biriniz var olun. Nə yaxşı ki, mən sizin kimi insanlarla qarşılaşmışam. Bilmirəm, bəlkə də bu mənim Allah Taala yanında bir savabım idi ki, hər zaman bu həyata keçir, yerinə yetir. Çox təşəkkür edirəm Tanrıma. Çox sağ olun uşaqlar, çox minnətdaram sizə. Rüfət Axındov bu abu havanı dəyişsin, gözəl bir mahnıyla bizə pozitiv abu hava versin istəyirəm. Zəhmət olmasa, buyurun Rüfət. Söhbətdaşım Bakının kəndlərinə Tarixdə iz buraxan Qədimi yerlərinə Hərqi yox mərdəkan Şumalanlardan Hamısı Bakındır Dolma məkanındır Zirə bir gəh nonxanı Yada sal türkanı Yanında hırsanı Hamısı Bakındır Millətim Azəridir, Bakılılar hünərlidir Soruşsalar hanımsan, edən Bakılı balasısan Millətim Azəridir, Bakılılar hünərlidir Bakılı balasısan, milletim azəridir, baş.
değil, bakılılar hünerlidir. Mənə tapşırılıb ki, mən indi aparıcılıq estafetini Rüfət Axundova verim. Təşəkkür edirəm. Artıq qulaqcıq da taxıblar onun üçün. Çok mikrofonu da var. Mənim kağız kağızımı da alıb əlinə nə yazıblar orada sənə? Bir baxın. Çox xahiş edirəm, razılaşmam. İmkan vermir, görürsünüz sənə. Mən qonağam. Mikrofona danış. Təşəkkür edirəm, çox sağ olun. Üzlər rubrikamız başlayır. Böyük arzu istəyir tamaşaçılarımızı bir daha salamlayıram. Monitora baxaq, xahiş edirəm. Və monitora baxana deyəndə ki... Ay, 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 ay. Üz-üzə. İndi kimin şəkili çıxsa gəlsin, zəhmət olmasa. Zəhmət olmasa, gəlin əyləşin. Günəl xanım, Müsələ xanım. Sən də mən üz-üzə qoyublar. Yerlərinizi zəhmət olmasa tutuz. Bilirdim, ürəyimə dammışdı. İnanırsınız, Şövkətə dedim. Dedim, Şövkət, məni kimdənsə üz-üzə qoyacaqsınız, keç ora. Günel deyir, Günel deyir, nə qayıracaqlar bizi. Hara getdin yenə Günel? Orada oturum. Günel, sən orada otur. Ay. Necə hiss edirsiniz özünüzü? Allah. Yaxşısınız? Ay. Deməli, mən Vüsalə haqqında olan sualları... Hələ ki, yaxşıyıq. Vüsalə xanım, mani olursunuz mənim parıcılığıma. İcazə verin, siz danışırım, mən qulağı asırdım. Kəsib danışanda varlı qulağı asır. Amma mən belə köbü də parıcı olmuram, Marifət bəy. Mən də belədir. Şəkil tapmadı zora qoymaq. Əla şəkildir, ikimizin də. Mən bu qulağıma... Deməli, Günel xanım, vaxtımız azdır. Çox xahiş edirəm, mən responsorları hatırladacağım. Mən Vüsalə haqqında, xanım haqqında olan sualları sizə verəcəm. Günel haqqında olan sualları Vüsalə xanım sizə verəcəm. Hazırsınız? Getdik. Vüsalə xanımın universitetdə oxuduğu zamanlar neçə kəsri var idi? Nəyi var idi? Neçə kəsri var idi? Valla, onu bilirəm ki, biz tez-tez qaçırdıq. İmtihandan yox. Bizdə xüsusi güzəşlər var idi. Universitetin fəal tələbələri olduğumuza görə bizim qiymətlərimiz yazılırdı. Təxmin neçə kəsri var idi? Kəsrimiz yox idi. Yox idi, olmayıb. Heç vaxt. Davam edin. Çünki özəl tələbələrə qiymət yazılır. Bir-birinizin paltarını giymişsiniz. Bayaq bildiyim ki, əvvəl ilk öncə. Olub, olub, bəyək. O qədər olub, olub, çox olub. Ayala. Əşyalarımızı taxmışıq. Yaxşı, maralı bir sual verin. Vüsalə xanım, ikinci dəfə ailə həyatı qurmaq istəyər? Məncə, mən onun xarakterini bilirəm. Məncə, hər bir qadın xanım istəyər ki, ailəsi olsun, xoşbəxt olsun. Təbii ki, mən bilirəm ki, haradasa Vüsalə də onu istəyər. Mən düşünürəm ki, istəyər o... Amma necə də, yəni tam ürəyincə bir insan çıxsa qarşısına və o qadın xoşbəxtliyini onu yaşada biləcək bir erkək olsa, əlbəttə ki, istəyər, məncə istəyər. Düzdür. Mən şərtləri bildiyimə görə cavab verməliyəm. Həyatda çox qorxduğum sözdür, heç vaxt, heç vaxt demə. Bəli. Düzdür, bir zamanlar deyirdim, mümkünsüzdür. O zaman ola bilər ki, həyatda bəzi səbəblərim var idi, prinsiplərim var idi, iddialarım var idi, aqresiyalarım var idi. Amma mənə deyirdilər həmişə ki, zaman ən gözəl dərmandır, inanmırdım. Amma həqiqətən də hər şeyi zamana bıraxın. Çünki zaman ən gözəl dərmandır. Bütün yaraların dərmanı zamandır. Təşəkkür edin. İnşallah. Artıq bildim, artıq bildim. Çox pis aparıcı qoymuşsunuz verilmişə. Maşın şovda Vüsalə xanıma səs göndərmişsiniz. Mənim çox yaxın tanıdığım dostlarım var idi ki, təbii ki, rəfiqəm olduğu üçün, düzdür, onda biz kismişdik, incikliyimiz var idi. Göndərməmişsən? Amma çox yaxın dostlarım var idi ki, onlara mən deyirdim ki, Vüsaliyyə səs göndər, hətta onlar da mənə zəng edib dedilər ki, Padruqa səs göndərdi ya. Siz göndərmişsiniz, Günel xanım, dostları bildik. Özü hikkəsindən göndərməyib, amma kimiz əll eləyib, məndən geçmədim, başqasından. Yaxşı, yaxşı. Yadımda deyil, amma necə göndərmişdim. Çox sağ ol, barışdım, barışdım. Yalancı, yalan dağıtma. Vüsalə xanımın ayaqqabısının ölçüsü neçədir? 37-dir məncə. Baxaq, zəhmət olmasa. Necə çıxardım? 37-38. 37-38. Biləydə, hə? 37-38, xeyr, heç biri də deyil. 38-dir, bu böyük dayağıma 37 geyirəm. Maşallah, bilirsən, ayaq lazımayım. O qədər giymişik ki, o balaca adam mı? O vaxtlar Vüsalə xanım hansı məşhurə pərəstiş edirdi? Sevdiyə həyəm. O idi. O vaxtlar
Vüsalə təbii ki, aktrisa daha çox aparıcı olmaq istəyirdi. Heç o barədə soruşmamışam, bilmirdim. Bəlkə Amalia Pənahov olub rəhmətlik. Yox, çox sevdiyim aktör, aktrisalar, aparıcılar olub. Amma mən hər zaman demişəm bu, mən uşaqdan çox sevdiyim mahnılarını çox sevə-sevə izlədim. Hazırlığa gedirdim, universitet hazırlığına. Səsi gələn səsi gələn kimi tez qaçırdım, baxırdım. Həqiqətən də həmişə deyirəm bana, yox da, sonra incimə Faiq Ağayev idi. Hayala, hayala. Salamlayırıq Respublikanın xalq artisti Faiq Ağayev. Çox gözəl. Və axırıncı sual. Vüsalənin yazdığı mikrofona danışın, zəhmət olmasa. Vüsalənin yazdığı şeylərdən birini bilirsiniz. Yalan deyərəm. Tanımırsam. Onu da özündən de. Yalan deyərəm. Yaxşı. Görsən də necə rəfiqədir. Bir dənə söz verməyim ki, mahnı oxu. Rəfiqəliyiniz əbədi olsun. Çox mehribansız. Keçirik Vüsaliyə. Hazırsınız Vüsali xanım? Bəli, bəli. Günel neçə dəfə dərsdən qaçıb? Özü vurguladı. Çox. Buna da dedim ki, sən de. Çox. Məndən çox qaçıb. Bir dəfə qaçdı. Mən dedim, yox, mən qalım. İstəmirəm. Axır zəfədə. Yox, sizə mesaj yazdım ki, bir dənə nəsə şuluqluğu ilə çıxdı, ürəyim partlayır, tək qalmışam bufetdə. Mikrofona danış. Bufetdə tək oturmuşam, ürəyim partlayır, özə qoşa saat dərsi olmalıydı. Götürdüm, mesaj yazdım ki, neyinirsən, elə bir şuluqluq sal orada. Çıxdı, səni də çıxarsın bayrə ki, tək bufetdə tək bayquş kimi oturmuşam. Halal olsun, əyalar rəfiqə edin, qoy şuluqluq salsın. Deməli belə. Ömür boyu dalaşırdı mən ayrıq. Günəlin toyundan nə qədər pul atmışsınız? Olmamışam toyunda. Olmamışam. Günəlin toyunu kim aparıb bilirsən? Sən aparmışsan da. Maraqlanırsan. Kim aparıb deməyindən bildim. Onda küsülü idiniz? Onda yox, küsülü deyildik. Ama küsülüydük. Küsülüydük. Mikrofona zahmet olmasa danışın. Onda hə, biz küsmüşdük. Heç nəyin üstündə küsmüşdük. Heç bilmirdim mahnı toyu nə vaxt olmuş. İnanırsan kim soruşur nə üstündə küsmüşsünüz ki bu qədər illər belə küsülü qalmışsınız o vaxtlar. Adi bir, heç bir şeyin üstündə. Toyun axırına kimi gözü yolda qaldı. Hə. Mən elan edim. Hə. Heç mən üçüncü sual. Heç mən də Günel müsabiqədə iştirak etdiyi vaxtlar ona səs göndərmişdiniz. Harda? Müsabiqədə iştirak etdiyi zaman. Günel Azərstar yarışmasının birinci günündən sonuncu final gününə qədər yanında olmuşam. Halal olsun, düzdür. Səs göndərmişsən telefonu. Niyə göndərməmişəm? Yaxşı. Furundan gəlməsin yazıqsan, bu sim kartı Güneli sağ olun. Günəli Əlgün Kazımova'ya bənzədirdiniz. Günəli Əlgün Kazımova'ya bənzədirdiniz. Çox bənzəyir. Bizim civamız, Respublikan xalq artisti. Amma bir şey də demək istəyirəm ki, Günel indiyə kimi bir burun əməliyyatı edib, başqa bir əməliyyat etməyib. Həqiqətən də çox bənzərliyi var. Çox uğurludur. O da çox uğurludur. Yox, niyə çox da yaraşır? Doktor, salamla sən də. Salama doktoru burada. Amma çox bənzəyir və universitetdə də Günel'i çox bənzədirdilər. Şirinliyinə görə. Çox da belə... Aygün xanımda olan o şirinlik izumikalar Günel'de olduğu için çok bənzəyir. Günel'in neçə mahnısı bilirsən? Əzbər. Ya bir əncə müzümə edə bilərsiniz. Hə, dəli olaram. Əla. Ən çox sevdiyim mahnısıdır. Bayaq da gördünüz ki, onu ilə oxuyurdum. Sonra... Bir iki cümlə deyə bilərsiniz müzümə. Sevgi nağılını. Bir-birinizə indən pıçıldayırsınız o əvvəlki vaxtlar kimi. Sizdən soruşuram. Şparqalkadır da, o mənim şparqalkam olub, mən də onu. Əvvəlki vaxtlar kimi, buzovundakı vaxtlar kimi pıçıldayırsınız bir-birinizə. Yaxşı, Günəli həyat yoldaşı ilə münasibəti necədir? Əla. Əla deyəndə ki, o bilirəm xaricdə də hal-hazırda dönməyə heç mümkün deyil. Bir dəfə bizdə görüb onu. Danışdılar, güldülər, sonra mənə deyir ki, bizim bir-birimizə həmişə zarafatımız var, deyəcəm. Ki, sən bu oğlan nəyinə yola getmirsən, deyib gülən, şən... Çünki çox şikayət edirdi, belədir, xasiyyəti belədir, dedim, sən normal deyilsən. Pandemiyadan sonra inşallah qayıdar gələr yoldaşımız bir daha. Duruna kimi qatarına qalmışsan, qərib-qərib min xəyala dalmışsan. Hə, keçir yaxırı suala. Günəlin boyu və çəkisi nə qədədir? 90-60-90? Yox, boyu məndən balacadır, 1.58 olmalıdır, yox, 60-63? Ha, 1.65 mənim vaxtı. Dur da günə, zəhmət olmasa. Dur ayağa. Amma çəkisini indi bilmirəm. İkiniz də zəhmət olmasa, qalxın ayağa, zəhmət olmasa. Nəyi? Məsafəni saxlamaq şərti ilə bilirsiniz. Necə ölçəcəksən onu? Belə mən biləcəm. Belə də bilinir də. Bilinir. Mən 1.63-əm, 59 kiloda çəkim var. Məsafə zəhmət olmasa. Məsafə. Əla. Çox sağ olun. İkiniz də uğurla. Üzü ağ çıxdıq. Üzü ağ çıxdınız. Var olasınız. Ədalət bəy, sizin sualınız yoxdur əlavə? Mənim sualım, yəni, daban fərqi var.
Nel Hanım da 10'du, Sarı Hanım da 8. Balacadı. Hə, o 2 santı odur da. 1.65 əslində ayaqqabısız mənim boyumdur, 1.63 gün elim bu. Ya, biz burada elə belə oturmamışıq. Şöyrəsə var, əsl münsiflər eyyətik. Əslində İnce Sənət Universitetdə onların ikisində Hüseynov bazıları deyirdilər. Amma indi də var olsunlar. Allah sizi mehriban eləsin. Çox sağ olun. Təşəkkür edirəm. Müsələ xanım, buyurun. Təşəkkür edirəm, Rüfət bəy. Sizi sağ olun. Çox təşəkkür edirik. Çox minnətdaram. Bildiniz də birdən bir şey oldu. Allah eləməsin, Allah eləməsin. Qulaqlara qurğuşun, paxılların gözü çıxsın. İşə gəlməsin, Rüfəti çağıra bilərsiniz yerimi. Və mənim qulaqcığım artıq fəaliyyətdədir. Redaktorumuz... Çox redaktorumuz Zaur çox gözəl təbrikləri mənim oradan bir-bir qulağıma söylüyor və ATV kollektivi səni bütün heyə təbrik edir deyir. Çox təşəkkür edirəm. Mən həqiqətən də çox şanslıyam ki, fəaliyyətimə, o ilk kövrək addımlarıma əllərim titriyə-titriyə, dilim dolaşa-dolaşa ATV telekanalından başlamışam. Düzdür, mən dövlət televiziyasında, uşaq redaksiyasında artıq özümü püxtələşdirmişdim, artıq dərslər almışdım. Amma buna baxmayaraq ATV telekanalı mənim həyatımda çox böyük iz qoyub və hər zamanda hara getsəm də məni ATV Vüsali olaraq tanıyıb tamaşaçım. Çox təşəkkür edirəm. Davamlı olaraq dəyişən heyət, gedib gələn hər kəs, hər kəs, kimlər əgər həyatımda bu uğurlu yolumda izi olubsa, hər biriniz halal edin. Təşəkkür edirəm hər birinizə. Və mən bir təbriki səsləndirmək istəyirəm. Bizim ATV telekanalının əməkdaşı Nazlı xanımın da sabah doğum günüymüş. Nazlı, təbrik edirik sizi. Uğurlar arzuluruq, can sağlığı dilirik. Və siz də mənim kimi xərçəng bürcüsüz, bilirəm ki, çox sevimli, həssas, gözəllikdən, sevgidən zövq alan birisiniz. Uğurlar arzuluram, əzim. Operator heyət mənə təbrik eləyirmiş. Çox təşəkkürlər uşaqlar, çox minnətdaram və həqiqətən də mən bilmirəm, bəlkə də başqa aparıcılar necədir, mən operatorlarımla da iş zamanı, bax bu ünsiyyətdən, kameralarda yanan işıqlardan, hər birinin böyük həvəslə, böyük coşquyla məni təqdim etməsindən belə zövq alıram. Çox sağ olun, nə yaxşı ki varsınız, hər birinizi çox istəyirəm. Və hə, bunu xüsusi deməliyəm. Məni hər zaman bu gözəl görüntülərdə yan çəkiliş, düz çəkiliş, belə baxın, gözləriniz düşsün, üzünüz belə düşsün deyən Səydəm, efir rejissorumuz. Səydəm, öpürəm səni, canım mənim, çox təşəkkür edirəm. Hər zaman mənə çox pozitiv, xoş əhval ruhə verirsən və burada bizim efir rejissorlarının şahı Emini görürəm mən. Emin! Necəsən? ATV telekanalının ilk belə deyək də təməli qoyulan gündən burada əziyyət olan insanlardan. Hər biriniz sağ olun uşaqlar. Hər birinizə təşəkkür edirəm. Onlar mən də təşəkkür edirəm. Çünki bu çətin vəziyyətdə gəldi məni hazırladı dostum Elnur Həsənov. Bizim Elnur. Bugünkü veriliş üçün o məni gəldi, bizə hazırladı, minnətdarım. Həqiqətə, Elnuru da çox istəyirəm. Çünki Elnur da fəaliyyətini ATV-dən başlayıb, ATV sadiq insanlar yetişdirib həqiqətən də və onu da demək istəyirəm ki, şov verilişləri arasında ilk olaraq üzünü, vizajını Elnura həvalə edən mən olmuşam. Düzdür, xəbərlər redaksiyasına başlamışdı, amma mənə hər zaman bəzirdi Yeni Ulduz layihəsinə və müğənnilər belə yazırdılar mənə ki, səni kim hazırır, kim bəzir? Elnur deyəndə hamı belə mat qalırdı, çünki Elnur onda çox utanırdı, hələ heç istəmirdi kimlərsə bilsin onun haqqında. Və hər biri mənim üçün doğma əziz olan insanlardır. Edirəm hər birinizə, çox minnətdaram, var olun. Həqiqətən də nömrə birsiz, bugün də çox fərqli düzündə bir tort hazırlayıblar mənim üçün. Sizinlə bir yerdə kəsəcəm tortumu. Bəs bizə bıçaq məsafə saxlayaq, məsafə. Biz sağollaşacaq, sonda ifamız varmı? Sevdadan var. Və hələ biz davam edirik o zaman söhbətimizə. Amma məsafə saxlayın deyirlər, onu da belirdik də, əyləşək, bilirsiniz də səbəblərimizi. Çox xahiş edirəm, hər kəsə təşəkkürümü bildirirəm ki, bugün doğrudan da çox özəl bir gün yaşatdınız mənə. Çox təşəkkürlərimi bildirirəm hər kəsə.
A'dan Z'yə bugün əziyyəti olan hər kəsə. Bu arada Ayşəm da buradadır. Özəl gündə məni tək qoymadı, yanımdadır. Ona təşəkkürlərimi bildirirəm. Oruca təşəkkürlərimi bildirirəm. Sosial şəbəkələrdə fotolarımı da paylaşacağım sizin üçün. Çünki insanlar var ki, onların əziyyəti danılmazdır. Hər zaman yanında olan doğmalar var, əzizlər var. Leylimə təşəkkürümü bildirirəm. Modeler Leyli bu pandemiya dönəmində iş olmadığı halda mənim üçün şərait yaradaraq özü hazırlayıb göndərdi özəl paltarına görə təşəkkürlərimi bildirirəm hər birinizə. Var olun, minnətdaram, sevam. Çox sağ ol əzizim. Xoş oldu. Nə yaxşı ki, bugün bizimlə bərabər oldun, həqiqətən. İnşallah ki, bu pandemiya bitsin. Ən İnşallah. Əsası da biz özəl günü qeyd edək. Sevamızın toyunda hamımız cəmiyyətə yığılsaq. Günəlim, təşəkkürlər canım sağ mənim. Minnətdaram. Qadın xoşbəxtli. Rəhmətli İlham Əqüleyvan bir gözəl sözü var. Çox gözəl sözdür bu. Əvvələ bunu dərk eləmirdim, amma sonra dərkən qadın, bir qadının xoşbəxtliyi, bir qadın xoşbəxtliyi doğrudan da gözəl bir sözdür. Mən sənə qadın xoşbəxtliyi arzulayıram. Qarşılıqlıdır. Balaca gül balavı Allah xoşbəxt eləsin, gözü dolusu versin, hər zaman ona baxıb fəxr eləyəsin. İnşallah. Əlişqamı da buradan öpürəm. Can sağlığı arzulayıram sənə də. Günəlin oğul balası Əli, hal-hazırda biləm ki, o da bizi izləyir. Və Qəmzə xalanı salamlayıram buradan, bizə gəlmirsən. Rüfət, sağ ol əzizim. Bugün də mənə həmkar olaraq dəstək olduğuna görə təşəkkür bildirirəm. Aparıcı olar, əla özü də. Dedim də, yeganə həvalə eləyirəm ona. Birdən gəlməsən bir gün. Həmişə sən gələsən, yox, həmişə sən gələsən. Hətta, artıq dəvət gəlib. Qalırsan işte, verişdən sonra söhbət eləyirik. Və Ədalət bəy, çox təşəkkürümü bildirəm. Minnətdaram. Nə yaxşı ki, bugün siz də bizimlə bərabər oldunuz. Həqiqətən də hər biriniz zövq verdiniz. Yenə də heyətimizə, 7 canlı komandasına özəl-özəl, belə qucaq dolusu, sevgi dolu təşəkkürlərim var. Başda təşəkkürlərimi etmişdim bir daha. Fariz, Zaur, Könülüm, o nə səsləndirməkdir, o nə sürət idi. Hər birinizə sonsuz təşəkkürlər. Ümid, Ülvi, Şövkət, hər biriniz, heyətdə olan bütün komanda. Bugün tam başqa, tam özəl hiss etmişəm özümü. ATV telekanalı qapıdan, girişdən, belə mühafizədən tutmuş hər kəsə kimi, hər kəs belə təbriklərini, xoş sözləri səsləndirib, həqiqətən də çox ürəyimcə oldu, çox xoş oldu. Emin, sənə də təşəkkürlər canım. Əziyyətimizi çəkdim bugün. Sən Emində, sən Emində. Emindən boluq, maşallah. Allahlar olsun. Sağ olun əziz tamaşaçılarımız. Nə yaxşı ki, sizin sevginizi bir balaca da olsun qazana bilmişəm. Həmişə siz olun ki, biz də olaq. Minnətdaram hər birinizə. Sevam, gəl. Təbriklər və istəyirəm Ədalət Şükürovun bəstəsi olan mahnını oxuyum. Aa, Ədalət Şükürovdan eləyəcəyim. Sevgilim, axtarma yarım, at qırağa son qəmini, incitmə canım, son görüşün son gecəsi, ağlama varım, əfsanənin son səhifəsi, oxuma canım, keçir günlər bir çay kimi, dünyada dardı, əsirəm bir yarpaq kimi, ürək cavandı. Gel razılıq verək təzdən, incidir nasıl, keçir günlər.
sevgi veya değilsen sen. Sen